Salam, hər birinizi xoş gördük. Bugün biz Time-in yeni test bankından qiymətləndirmə bölməsinin izahını eləyirik. Birinci sualdan vaxt itirmədən başlayaq. Birinci sualda deyir ki, açıq sualların xüsusiyyətlərinə aid edilə bilməz. Açıq sual dediyimiz, yəni cavabı uzun, düşünməyə vadar eləyən suallardır. Tənqidi və yaradıcı təfəkkürü təşviq eləyir, bu düzgündür. Şagirddə yeni fikirlər toplanır, bu düzgündür. Ayrı-ayrı faktlara və yaddaşa əsaslanır. Yaddaşa əsaslanan anında cavab verə biləcəyimiz qapalı suallardır. Ona görə C variantımız yanlışdır. Dərsə cəlb olunmanı təmin edir, bəli, şagirdi düşünməyə həvəsləndirir, bəli. Deməli, bir də düzgün variantımız C oldu. İkinci suala baxaq. Müəllim şagirdlərin mövzunu nə dərəcədə öyrəndiklərini dərsin sonunda yoxlamaq istəsə, hansı üsuldan istifadə etməsi məqsədə uyğun olar? Təbii ki, dərsin sonunda nəyi yaxşı öyrəndiklərini yoxlamaq üçün refleksiya mərhələsində və refleksiya üsulundan istifadə edirik. Hansı ki, burada uşaq nəyi öyrəndiyini nümayiş elətdirir, müəllim də nəyi yenidən keçməli olduğunu baxır. Üçüncü suala baxaq. Qiymətləndirmə prosesi hansı ardıcıllıqla gedir? Dedim ki, bu heç bir kitabda yoxdur və bu ardıcıllıq necə olmalıdır? Mən deyirəm, siz də bunu özünüzdə qeyd edin. Birincisi, biz standartlara uyğun vasitə tərtib edirik. Yəni, necə qiymətləndirəcəyimizə baxırıq. İkincisi, informasiya toplayırıq uşağın nailiyyəti barəsində. Daha sonra şagirdin göstərdiyi nəticələri təhlil edirik. Ən sonda isə növbəti addımları müəyyənləşdiririk. Yəni, düzgün variantımız 2-1-4-3 A variantı. Dördüncü suala baxaq. İnşanın məzmunu yaxşıdır, amma bu iki hissədə bir qədər mövzudan kənara çıxmışam. Müəllimin şagirdə verdiyi rəy barədə deyilənlərdən hansı doğru deyil? Deməli, inşanın məzmunu yaxşıdır. Müsbəti həssaslığı vurguladıq, yəni müsbətlə vurguladıq. Amma bu iki hissədə bir qədər mövzudan kənara çıxmışam. Yəni artıq bitən fəaliyyətlə bağlı danışmışıq, keçmişə yönəlikdir. Nailiyyətin dəyərləndiririk, bəli, yazdığı inşanı dəyərləndiririk. Spesifik xarakter daşıyır, bəli, məzmunun yaxşı olduğunu vurgulamışam, iki hissədə olan səhvini də demişəm. Amma emosional xarakter daşımır. Emosional xarakter daşıması üçün biz deyərdik ki, məsələn, inşanın məzmunu yaxşıdır, əsl sən, nə bilim, Azərbaycan dilinin bütün incəliklərindən sahib insansan, əsl inşa yazan tipi insansan, yəni bu formada biz emosional rəylər verə bilərdik. Beşinci suala baxaq. Beşinci suala baxaq. Hansı formativ qiymətləndirmənin aparılmasında əsas məqsəd sayıla bilməz? Şagirdlərin dərsə hazırlıqlarını və mənimsəmə səviyyəsini yoxlamaq. Bəli, onsuz da formativ qiymətləndirmənin elə məqsədlərindən biri şagirdin dərsə hazırlıq və mənimsəmə səviyyəsini yoxlamaqdır. Güclü və inkişafa ehtiyacı olan tərəflərini müəyyənləşdirmək, bəli, biz demişdik ki, formativdə uşaqların irəliləmə və geriləmələri müəyyən olunur. Şagirdlərin bilik bacarıqlarını izləyib irəliyə aparmaq, bu da ola bilər. Şagirdlərin təlim nəticələrinə çatıb-çatmadıqlarını yoxlamaq, bu da var formativdə. Şagirdlərin dərsdə iştirakı və davranışlarına görə qiymət yazmaq, bu ümumiyyətlə heç bir qiymətləndirmədə yoxdur. Biz uşaqların dərsdə iştirak eləməyinə və yaxud da davranışlarına görə qiymət yazmırıq. Uşağın nailiyyətinə uyğun qiymət yazmalıyıq. Altıncı suala baxaq. Aysel, Rəşad və Cəmilə tapşırığın şərtinə uyğun olaraq altından düz xətt çəkib sifətləri dairəyə alıblar. Baxaq görək, digər şagirdlər də belə ediblərmi? Deməli, bu birincisi, əgər bu formatda uşaqları nümunə çəkib digər uşaqlara bir kiçik bir eyham vururuqsa, bu konstruktiv rəydir. Ona görə də cavabda konstruktiv rəyi axtarmalıyıq. Elə bu da B variantı olacaq. Konstruktiv rəydir, çünki həm şərtə riayət edən təriflənir, həm də digər şagirdlərə incə şəkildə eyham vurulur. Yəni, konstruktiv rəyin mahiyyəti bundan ibarətdir. Kimisə örnək çəkərək digərlərinə işi gör demək, belə deyək. Yəni ki, o bizdə bir atalar sözü var, yəni qızım sənə deyirəm, gəlinim sənə işit. Yəni, konstruktiv rəy bu formatda bir şeydir. Yedinci suala baxaq, formativ qiymətləndirmə. Bölmə ərzində öyrəndiklərimi ümumiləşdirən summativdir, kiçik summativdir. Sinifdə edilən fəaliyyətə uyğun qiymətləndirilməsi, bu ümumiyyətlə formativdə yoxdur. Sinifdə edilən fəaliyyətə uyğun qiymətləndirilmə, fəaliyyətə yox, təlim məqsədinə uyğun qiymətləndirmə aparırıq biz. Əsas hədəfini göstərən mexanizmdir.
Əsas hədəfini şagirdin göstərən bizə diaqnostik qiymətləndirmə ola bilər. Şagirdə qoyulmuş məqsədə çatmaqda kömək edən bir prosesdir. Baxın, D variantıdır. Çünki biz nə demişdik? Formativ qiymətləndirmənin əsas məqsədi nədir? Şagirdə olduğu yerdən olmalı olduğu yerə aparmaqdır. Yəni, ona məqsədə çatmaqda kömək edən bir prosesdir. Nailiyyətin yekun qiymətləndirməsi də bu summativ qiymətləndirmədir. Açıq sual seçməliyik. Xürrəmlər hərəkətinin başçısı kim olub? Konkret olaraq uşaq deyəcək ki, tutaq ki, filan kəs. Xürrəmlər hərəkəti necə süqut edib? Bu da tarixdə fakt olaraq yazılıb ki, necə süqut edib? Ona görə qapalı sualdır. Anında ağlına gələcək və deyəcək. Xürrəmlər hərəkəti hansı ərazilərə əhatə edib? Bu da tarixdə əraziləri öyrənib və həmin əraziləri ağlına gətirib deyəcək. Qapalı sualdır. Xürrəmlər hərəkəti tarixdə hansı rol oynayıb? Artıq bunun hansı rol oynaması üçün uşaq kəşf eləməlidir və yaxud da öz münasibətini bildirməlidir. Ona görə bu açıq sual olacaq. Neçə il davam edib? Bu da qapalı sualdır, tarixi məlumatdır. 9. Rubrik hansı hissələrdən ibarətdir? Biz demişdik ki, rubrikdə 3 dənə hissə var. Meyar, keyfiyyət səviyyəsi, bir də meyarlara uyğun keyfiyyət səviyyələri. Deməli, bu da hansı variantımızda olacaq? Təbii ki, C variantı. Məqsədə uyğun hazırlanan meyarlar, meyarların hansı səviyyədə qiymətləndiriləcək və hər bir səviyyənin meyara uyğunluğu. 10-cu suala baxaq, rubriklə bağlı verilənlərdən hansı yanlışdır? Rubrikdən istifadə sinif fəaliyyətini ardıcıllıqla yerinə yetirməkdə müəllimə və şagirdə kömək edir. Xeyr, rubrikdə biz hərəkət yerinə yetirmirik. Rubrikdə sadəcə uşaqların müxtəlif bacarıqlara, müxtəlif meyarlara olan qiymətləndirməni həyata keçirir. Yəni, sonda olan bir şeydir də, bu qiymətləndirmə prosesi zamanı olan bir şeydir. Amma biz hansı ardıcıllıqla yerinə yetirməyimizi planlaşdırmada, yəni dərsinin əvvəlində həyata keçiririk. Ona görə elə A variantımız yanlış olacaq. Yenə digərlərinə də baxaq, rubrikin öyrənmə prosesindən əvvəl şagirdlərə bildirilməsi, onların öz öyrənmələrlə bağlı ətraflı təsəvvürlərinin olmasına imkan verir, bu düzgündür. Meyarlar mütləq təlim nəticəsinə uyğun olmalıdır, bəli. Meyarlara uyğun keyfiyyət səviyyələrinin təsviri şagirdlərə səviyyələr arasındakı fərqi aydın formada göstərməlidir, bəli. İstifadə qiymətləndirmə prosesini daha operativ edir, bəli. 11-ci sual, rubriklə bağlı deyilənlərdən biri yanlışdır. Analitik rubrik fəaliyyətlərə ayrı-ayrı meyarlar üzrə qiymətləndirən rubrikdir. Bəli, analitik rubrik daha uzundur və hər bir meyara görə ayrı-ayrılıqda qiymətləndirir. Tapşırığa əsaslanan rubrik il ərzində davamlı olaraq istifadə etmək olar. Biz nəyi axtarırdıq? Biz yanlışı axtarırdıq. Elə B variantımız yanlışdır. Tapşırığa əsaslanan yox, ümumi rubriki il ərzində davamlı olaraq biz istifadə edə bilərik. Çünki ümumi rubrik belədir ki, bütün istifadə edəcəyimiz tapşırıqlarda həmin rubrikdən istifadə edə bilərik. Amma tapşırığa əsaslanan yalnız bir dənə tapşırıqda köməyimizə çatır. Ona görə də B variantı yanlışdır. Rubrikdə keyfiyyət səviyyəsi öz əksini tapmalıdır, düzdür. Ümumi və tapşırığa əsaslanan olur, düzdür. Əsas hissələrindən biri meyarlardır, bu da düzgündür. 12-ci suala baxaq. Şagirdlərə bölmə üzrə eyni qiymətləndirmə testi aralarında 3 ay fasilə olmaqla 2 dəfə verilib. Bu zaman şagirdlər hər iki testdə demək olar ki, eyni nəticə göstərmək bu qiymətləndirmənin etibarlı olması deməkdir. Yəni etibarlılıq prinsipi ilə uyuşur. 13-cü suala baxaq. Hansı fikir doğrudur? Birinci səviyyə ən yüksək, dördüncü səviyyə isə ən aşağıdır. Xeyr, əksi olmalı idi. Birinci səviyyə ən aşağıdır, dördüncü səviyyə yüksəkdir. Bu qiymətləndirmə standartındakı 4 səviyyədir. Birinci səviyyəmiz asandır, ikinci ortadır, üçüncü çətindir, dördüncü ən çətindir. Summativ qiymətləndirmə istifadə olunan tapşırıqlar 4 səviyyədə tərtib olunur. Elə düzgün variantımız bu olacaq. İstənilən qiymətləndirmədə istifadə olunan tapşırıqlar, testlər 4 səviyyədə, yəni bayaq dediyimiz asan, orta, çətin və ən çətin olmaqla 4 səviyyədə müəyyənləşir. Kiçik və böyük summativ qiymətləndirmələr 10 ballıq şkala ilə ölçülür. Bu 100 ballıq olmalı idi. Summativ qiymətləndirmə hər bir fənn üzrə bütün siniflərdə aparılmır. Kiçik summativ 1 və ya 2 dərs saatı ərzində aparılmır. 45 dəqiqə ərzində aparılmalıdır. 13-cü suala, daha doğrusu 13-ə baxdıq, 14-cü suala baxaq. Fikri tamamlayaq. Holistik rubrik. Nailiyyəti hər bir meyara görə ayrı-ayrı qiymətləndirən bu analitikdir. Bir neçə meyarı bir mühakimə əsasında qiymətləndirir. Bu holistikə aiddir. Şagirdi dərsə cəlb etmək üçün əsas vasitədir. Xeyr, bu ümumiyyətlə motivasiyanın işidir. Dərs zamanı effektiv üsul seçimini müəyyənləşdirir. Xeyr, bu
belə bir şey yoxdur. Üsul seçməyə, diaqnostik qiymətləndirmə bizə kömək eləyə bilər. Öyrənmə prosesinin effektiv baş tutması üçün açar məqama sahibdir. Bəli, bu bizə kömək eləyir, düzdür. Amma ki, yəni tam geniş informasiya vermir, amma müəyyən belə deyə açar rolunu oynayır. Yəni 2-5 düzgün variantımızdır A variantı. Daha sonra 15-ci suala baxaq. Özünü qiymətləndirmənin təlim prosesi üçün əhəmiyyəti barədə hansı fikir doğru deyil? Şagirdin metakognitiv bilik və bacarıqlarını inkişaf elətdirir, bu düzgündür. Öz güclü və zəif cəhətlərini müəyyənləşdirməyə kömək edir, bəli. Öz inkişafı üçün öyrənmə, öz məsələləri varsa, bunlar olacaq. Təbii ki, özünü qiymətləndirməyə. Amma şagirdə bilik və bacarıqlar müstəqil şəkildə, şagirdə bilik və bacarıqlar, deməli, D ilə Y variantımız qaldı, axıra qədər oxumadıq. Şagirdə öz bilik və bacarıqlar barədə yanlış yox, düzgün təsəvvür yarada bilər, düzgün təsəvvürlər yaradır. Ona görə D variantımız elə yanlış olacaq. Müstəqil şəkildə yiyələnmək vərdişi formalaşır, bu da düzgündür. 16-cı suala baxaq. Müəllim ilin əvvəlində şagirdlərə esse yaza bilməyi hədəf kimi müəyyənləşdirir və bu fəaliyyətin qiymətləndirilməsi ilə bağlı verilən fikirlərdən hansı doğrudur? Qiymətləndirmə sorğu aparmaqla keçirəcəkdir. Essedə məncə sorğuya ehtiyac yoxdur. Bölmə sonlarında test tapşırıqları tərtib edəcəkdir. Burada da esse yazırıqsa niyə görə test tapşırığı tərtib eləyək. Qeyri-formal müşahidə üsulundan istifadə edəcəkdir. Buna da ehtiyac yoxdur. Çünki bu diaqnostikin işidir. Tapşırığa əsaslanan rubrikdən istifadə edəcək. Bu olmayacaq. Bilirsiniz niyə olmayacaq? Çünki bizdə burada deyir ki, ilin əvvəlində qoyur və İl ərzində bu şeydən istifadə eləmək üçün biz ümumi rubrikdən istifadə etməliyik. Ona görə də Y variantı doğru olacaq. 17-ci suala baxaq. Sevda müəllim sual-cavab apararkən hansı şagirdlərin və neçə dəfə suala cavab verdiyini özü üçün qeyd edir? Formativ qiymətləndirməni hansı üsulla aparır? Bu olacaq formal müşahidə. Çünki formal müşahidədə belədir ki, uşaqları sual-cavab eləyən zaman qarşımıza hədəf qoyuruq ki, öncədən belə bir planlaşdırma aparırıq ki, məsələn, uşaqların neçə dəfə doğru yanlış cavab verdiyini qeyd edeyim və bu formatda mən uşaqların nəyə qadir olduqlarını bilim. 18-ci suala baxaq. Summativ qiymətləndirmə summativləşdirilə, yəni formativ məqsədlə istifadə oluna bilər müddəası ilə bağlı hansı dəyərləndirməni düzgün hesab etmək olar? Yadımızda qalsın ki, bəli, biz summativi formativləşdirə bilərik. Necə? Uşaq summativin nəticəsini alır və təhlil eləyəndən sonra artıq növbəti il üçün onda təsirat yaranır ki, mən nəyi düzəltməliyəm? Bu formatda biz summativi formativləşdirə bilərik. Ona görə də yanlış olanlara çıxaq. A variantı ilə çıxdı. Tamamilə yanlış B variantı çıxdı. Qismən doğrudur hissəsində çıxaq. Çünki tamamilə doğrudur. Doğrudur, bəzən müəllim summativin nəticəsindən narazı qalanda nəticələri ləğv edib yeni summativ test yazdırır. Belə bir şey ümumiyyətlə, əgər uşaq öz testindən narazı deyilsə, olmur və Y variantı düzgün olacaq, tamamilə doğrudur. Müəllim siniflə birgə summativ testi təhlil eləndə, şagirdlər öz səhvlərindən öyrənəndə summativ qiymətləndirmə formativ, yəni öyrədici xarakter daşıyır. Yəni düzgün variantımız olacaq Y. 19-a baxaq. Formal müşahidəyə aiddir. Formal müşahidənin qeyri-formalı fərqi nədir? Formalda biz planlaşdırıb müşahidə aparırıq. Qeyri-formalda isə planlaşdırmamış müşahidə aparırıq. Müşahidə edəcək şagirdlər dərs zamanı müəyyənləşdirilir. Xeyr, bu qeyri-formala aiddir. Müşahidə zamanı istifadə əvvəlcədən müəyyənləşdirilir. B düzgündür. Planlaşdırılmamış müşahidə qeyri-formaldır. C səhvdir. Nəticəsi summativ qiymətləndirmədə yox, formativ qiymətləndirmədə öz əksini tapır. Tədris zamanı anidən reallaşa bilən də bu qeyri-formal olacaq. 20-ci sual. 20-ci suala baxaq. Özünü qiymətləndirmə ilə bağlı verilənlərdən verilənlərdən hansı yanlışdır? Yanlış olan axtarıq. Özünü qiymətləndirmə zamanı ölçülən meyarlar aydın olmalı və mümkün qədər əvvəlcədən şagirdlərə çatdırılmalıdır. Bu düzgündür. Özünü qiymətləndirmə zamanı şagirdlər öz fəaliyyətini refleksiya edə bilir. Bəli, elə əsas məqsəd budur. Özünü qiymətləndirmə zamanı şagird öz öyrənməsini ölçür, bu düzgündür. Özünü qiymətləndirmə şagirdə digər şagirdlər rəy bildirmək imkanı verir. Xeyr, bu yoldaş qiymətləndirməsinə aiddir, özünü qiymətləndirməyə yox. Yoxlama cədvəllər vasitəsilə aparılır, bu da düzgündür. 21-ci suala baxaq, rəy ilə bağlı verilən cavablardan hansı doğrudur?
Verilən rəy təlim məqsədinə uyğun olmalıdır mütləq. Şagirdin şəxsi keyfiyyətləri vurğulanmalıdır. Doğru axtarırıq, bəli, A variantımız elə doğru olacaq. Şəxsi keyfiyyətləri vurğulamırıq, əsas təlim nailiyyətlərinə uyğun vururuq. Emosional olmamalıdır. Müəllimlə şagird yox, eyni zamanda şagirdlər də bir-birinə rəy verə bilər. Keçmişə yönəlik yox, gələcəyə yönəlik olmalıdır. Deməli, A variantımız doğru oldu. 22-də situasiyaları qiymətləndirmə prinsipləri ilə uyğunlaşdıraq. Deməli, böyük summativə salınan tapşırıqların məzmunu şagirdlərin yarım il ərzində keçdikləri bilik və bacarıqlarla mütənasiblik təşkil edirsə, bu, deməli, uyğunluğa aiddir. Şagirdlərə verilən qiymətləndirmə tapşırıqlarının məzmunu qərəzlilik özünü göstərmir. Bu, ümumiyyətlə, heç birinə aid deyil. Şagirdlər eyni qiymətləndirməni fərqli faktorda edəndə nəticələr arasında yaxınlıq özünü göstərir. Bu da etibarlılıqdır. Yəni, A1, B3 cavab olacaq B variantı. 23-cü suala baxaq. Müəllim qiymətləndirmə rubrikindən hansı növ iş üsullarının qiymətləndirilməsi zamanı istifadə etməsi mümkün deyil? Deməli, müəllimin qiymətləndirmə rubrikindən hansı növ iş üsullarının qiymətləndirilməsi zamanı istifadəsi mümkün deyil. Deməli, qiymətləndirmədə qrup işindən istifadə edə bilərik rubrikdən, debatda istifadə edə bilərik, müzakirədə istifadə edə bilərik, akvariumda istifadə edə bilərik. Çünki orada müəyyən ardıcıllıqlar var, amma auksiyonda hər hansı bir dənə meyar var da, yəni sürətli düşünürlər. Burada bir neçə meyar yoxdur ki, biz onu rubrik vasitəsilə qiymətləndirək. 24-cü suala baxaq. Formativ qiymətləndirmənin əsas komponenti sayılan sual-cavabla bağlı deyilənlərdən hansı yanlışdır? Deməli, effektiv sual-cavab zamanı şagirdlərə gözləmə vaxtı verilməlidir. Mütləq şəkildə sual-cavab zamanı idrak taksonomiyasının istifadəsi müsbət nəticə verir, bəli. Sual-cavab zamanı həm qapalı, həm də açıq suallar verilməlidir, bəli, verilə bilər. Sual-cavab zamanı exotexnikadan istifadə özünü doğrultmur, əksinə doğrulda bilər. Yəni, exotexnika özünü doğruldacaq. Çünki uşaqların bu eyni zamanda da sual-cavab zamanı dərsə marağına qatmaq lazımdır, dərsə cəlb etmək lazımdır. Burada da exotexnikadan istifadə etmək olar. Sual cavabı sinifdəki bütün şagirdləri cəlb etmək lazımdır. Bəli, deməli, 24-də düzgün variantımız D oldu. 25-ə baxaq, uyğunluğu aparacaq. Bölmə sonunda testlər bu summativə aid olacaq. Bibə cədvəli bu aid olacaq. Deməli, diaqnostikə. Rubrik formativdədir, çıxış bileti də formativdədir. 1B, 2CD, 3A, bu da B variantımız olacaq. Daha sonra 26-cı suala baxaq. Dərs zamanı müəllim şagirdə keçən dərsdəki fəaliyyətlərinin xüsusiyyətləri barədə ətraflı məlumat verir. Lakin şagird indi keçirilən mövzu ilə bağlı anlamadığı bəzi məsələləri öyrənmək haqqında düşünür. Bu situasiya ilə bağlı verilənlərdən hansı doğrudur? Deməli, burada situasiya göstərir ki, müəllimin sinif idarə edilməsi səriştəsi yüksək deyil. Xeyr, burada sinif idarə edilməsindən yox, qiymətləndirmədən danışılır. Ona görə A səhvdir. Situasiya göstərir ki, müəllim tədrisə effektiv üsullardan istifadə edərək qurmur. Xeyr, burada yenə də dərs qurmaqdan biz danışmırıq. Situasiya göstərir ki, müəllim əks əlaqə prosesinin effektiv qurulması, baxın, burada əks əlaqədir. Çünki keçən dərsdəki fəaliyyətinin xüsusiyyətləri barədə ətraflı məlumat vermək bu əks əlaqə effektiv rəyə aiddir. Ona görə C variantı daha düzgün olacaq. Situasiya göstərir ki, dərs zamanı dərsə cavab olması bu deyil. Yəni, C variantımız düzgün olacaq. 27 məktəb daxili qiymətləndirməyə aid deyil. Şagird nailiyyətini ölçərək məlumat toplayır. Bu düzgündür. Dərs zamanı strategiyanın düzgün seçilməsini təmin edən qiymətləndirmə deyil. Qiymətləndirmə yekundur. Uşağın nailiyyətini ölçməkdir. Düzgün strategiya seçmək bu bizdə ilk əvvəldə baş verən məsələlərdir. Ona görə də B variantımız yanlış olacaq. 28-ci suala baxaq. Aşağıdakılardan hansının diaqnostik qiymətləndirməyə aid etmək olmaz? Nəticəsi ilə bağlı qeydlər təhsil alanın fərdi qovluğunda saxlanılır. Bəli, ümumiyyətlə, bütün qiymətləndirmələr uşağın fərdi qovluğunda saxlanıla bilər. Tədrisin effektiv qurulmasına imkan verir, bu da aiddir. Barometr, yəni ölçü rolunu oynayır, bəli. Müntəzəm və davamlı aparılan qiymətləndirmədir. Davamlı aparılan qiymətləndirmə formativ qiymətləndirmədir. Bunun diaqnostiklə əlaqəsi yoxdur.
Uşaqların həm də şagird bildik, yanlış bildiklərini aydınlıq gətirir, bəli gətirir. 29-cu suala baxaq. Formativ qiymətləndirmə ilə bağlı hansı fikir doğru deyildir? Formativ qiymətləndirmə öyrənmə müddətində davamlı olaraq aparılır, bəli. Dərs zamanı şagirddən cavab alıb, bu məlumatı düzgün şərh edib, şagirdi irəliyə götürməyə, bəli. Çünki biz demişdik ki, formativ qiymətləndirmə məqsədi nədir? Uşağı olduğu yerdən olmalı olduğu yerə ötürmək. Formativ qiymətləndirmə dərs zamanı şagirdin mövzu ilə bağlı öyrəndiyi biliklərin yekun bu summativdir, ona görə elə C variantı yanlışdır. Formativ qiymətləndirmə şagird monitoring vasitəsilə tədrisin düzgün istiqamətlənməsi var. Müəllim formativ qiymətləndirmə vasitəsilə tədris prosesini tənzimləyir, bu da var. 30-cu suala baxaq. Qiymətləndirmə sxemləri barədə qeyd olunanlardan hansı yanlışdır? Standartların hansı üsul və vasitələrlə qiymətləndiriləcəyi göstərilir? Xeyr, sxemlər bizə uşaqların hansı nələrini, hansı meyarlar üzrə qiymətləndiriləcəyini göstərir. Burada üsul və vasitələr qeyd olunmur. Yenə digər variantlara da baxaq. Hansı bilik bacarıqların qiymətlən, bəli, bu var. 4 səviyyədir, var. Obyektiv etibarlı olmalıdır, bəli. Ayrı-ayrılıqda göstərir, bəli. 31. Aşağıdakı rəylərdən hansı effektiv sayıla bilməz? Deməli, məqaləndə kifayət qədər dəlil və sübut yoxdur. Bu effektivdir. Məqalənin giriş hissəsini vurğulamışam, qaydalara uyğun yazılmayıb düzgündür. Məqaləndə qeyd etdiyim hissələrdə mövzudan kənarda çıxmışsan, hissələri qeyd edilibsə effektivdir. Məqalən qoyulan tələblərin çoxuna cavab vermir. Bu artıq uşağın beynində sual yaradacaq ki, hansılara cavab vermir? Əgər sual qalacaqsa uşağın beynində, bu olacaq effektiv olmayan rəy. Məqalənin nəticə hissəsini vurğulamışam, bu düzgündür. 32-yə baxaq. Qiymətləndirmə hansı hallarda şagird nailiyyətinə müsbət təsir edəcək? Deməli, şagird formal olaraq 1-4-cü səviyyələrə uyğun qiymətləndirmək. Xeyr. Bilik bacarıqlarındakı boşluqları tapıb buna uyğun öyrətmək ola bilər. Qarşılıqlı və özünü qiymətləndirməyə həvəsləndirmək ola bilər. Şagirdlər arasında qiymətə görə rəqabət demişdik ki, hal-hazırda ehtiyac yoxdur. Gec-gec yazılı rəy verib, xeyir, tez-tez rəy vermək lazımdır. Ona görə 2-3 düzgün variant olacaq. 33. Şagird noyabr ayında etdiyi qiymətləndirmə tapşırığına 80% nəticə toplayıbsa, fevral ayında eyni qiymətləndirmə tapşırığını təkrar etdikdə nəticəsi 80%-ə yaxındırsa, deməli qiymətləndirmədə etibarlılıq prinsipi qorunub. 34. Diaqnostik qiymətləndirmə zamanı hansı iş üsullarından istifadə oluna bilər? Diaqnostik qiymətləndirmə zamanı biz tapşırıq vermədən, müşahidədən, sual-cavabdan, BİB-dən və yaxud da müəllimin özünün hazırladığı tapşırıqlardan istifadə edə bilər. 3-2-1 formativdədir. Bunlar heç birində yoxdur heç. Çıxış bileti formativdə var. Bunlar da formativdə istifadə oluna bilər. 35. Aşağıdakılardan hansı formativ qiymətləndirmənin komponenti deyil? Formativ qiymətləndirmənin komponenti olmayan resursların hazırlanmasıdır. Qiymətləndirmə meyarı var idi, konstruktiv rəy bildirmə, təlim nəticələrinin uyğunluq, özünü qiymətləndirmə. Bunlar hamısı var idi. Elementlərimiz 5 dənə idi, səhv etmirəmsə. Resurs hazırlanması yoxdur. 36. Gözləmə vaxtı şagirdlərə daha çox nə zaman lazım olacaq? Təbii ki, əgər uşaqlara biz açıq sual vermişiksə, bu zaman daha çox gözləmə vaxtı tələb olunacaq bizdən. Asan sualı avtomatik tapacaq ehtiyac yoxdur. Yaddaşı yoxlayan suallar da yenə qapalı suallardır, gözləməyə ehtiyac yoxdur. Qapalı sual ilə bu A, B, C ilə eyni variantdır. Eyni suala başqa şagird cavab verərkən də olduğu kimi eşitdiyini deyəcək. Burada da gözləməyə ehtiyac yoxdur. 37-də aşağıdakılardan hansı formativ qiymətləndirmənin tələbi deyil? Formativ qiymətləndirmə plansız aparılmır. Bunu heç kim deyə bilməz ki, formativ qiymətləndirmə plansız aparılır. Ona görə də A variantı səhvdir. Yenə digərlərinə də baxaq. Məqsəd və meyarların qavranılmasına xidmət eləyəcək, bəli. Özünü qiymətləndirməni stimullaşdıracaq, bəli. Şagirdlərin necə öyrəndiklərinə əsaslanacaq, bəli. İnkişaf etmək üçün yol göstərir, bəli. Deməli, 38-ci suala baxaq. Verilmiş rəylə bağlı verilənlərdən hansı doğrudur? Bu tapşırığı gərək bu üsulla həll etməyəydin. Mövzu ilə bağlı keçirilən düsturdan istifadə etməliydin.
A variantında deyir ki, konstruktiv rəydir. Xeyr, konstruktiv rəy belədir ki, bir neçə adamın etdiyini vurğulayaraq digər şagirdlərə eyham vurursunuz. Keçmişə yönəlikdir, bəli. Çünki baxın, deyir ki, üsulla etməyəydin, eləyib də bu adam uşa. Və yaxud da etməli idin, artıq eləyib də, yəni bunu keçmişlə deməyə ehtiyac yoxdur. İdraki fəaliyyətə yönəlik rəydir. Burada heç bir idraki fəaliyyət biz görmürük. Spesifik rəy hesab oluna bilər. Xeyr, burada heç bir spesifiklik yoxdur. Sadəcə tapşırığın üsulundan danışıb, konkret olaraq göstərməyib ki, nədə səhv eləmişsən. Rəy şagirdə həssaslıqla çatdırılıb, xeyr, çox qırıcı bir rəydir. Ona görə də B variantımız düzgün olacaq. 39-a baxaq. Məktəb daxili qiymətləndirmə. Başqa ölkələrlə müqayisə aparma, bu beynəlxalqdır. Ayrı-ayrı fənlər üzrə keyfiyyət dəyişikliklərini dəyərləndirmə məqsədilə 3-5 ildən bir təşkil edilən qiymətləndirmədir. Məktəb daxili qiymətləndirmə bu deyil, bu milli qiymətləndirmədir. 11-ci sinifin sonunda şagirdlərin buraxılış imtahanları vasitəsilə qiymətləndirilməsidir. Bu yekun qiymətləndirmədir. Məktəb daxili qiymətləndirmə deyil. Məzmun standartlarının mənimsənilməsinə yönəlmiş fəaliyyətləri izləmək və qarşıya çıxan çətinlikləri aradan qaldırmaq məqsədilə aparılır. Bəli, məktəb daxili qiymətləndirmə budur. Məktəb daxilində standartların mənimsənilməsinə yönələn fəaliyyətləri izləmək, müxtəlif siniflərdə şagirdlərin hazırlıq səviyyəsi, bu da milli qiymətləndirmənin tərifinə aiddir. 40-cı suala baxaq. Şagirdlər hər dəfə dərsin sonunda təlim nəticələrinə nəzərən nə öyrəndiklərini dəftərlərinə qeyd edirlərsə, bu zaman müəllim formativ qiymətləndirmənin hansı üsulundan istifadə edəcək? Bu təbii ki, nədir? Dəftərimizə qeyd edirsə, jurnaldır, şagird jurnalı. Həftənin sonunda da açırıq o jurnala baxırıq və refleksiya etmiş oluruq. 41-ə baxaq, formativ qiymətləndirmə summativdən daha önəmlidir. Müddəası ilə bağlı hansı dəyərləndirməni düzgün hesab etmək olar? Bunu belə məntiqlə deyə bilərik ki, bu düzgündür. Niyə görə? Çünki formativ qiymətləndirmə dəyişkəndir. Yəni, belə deyək, summativin də nəticəsi formativdən asılıdır. Çünki əgər formativi biz davamlı olaraq keçirsək, vaxtlı vaxtında, ona rəylərini düzgün versək, bu zaman uşaq artıq dəyişəcək və summativdə daha yaxşı nəticə göstərəcək. Ona görə də tamamilə yanlışdır, yanlışdırları çıxırıq. Qismən doğrudur, çünki formativ qiymət yazılmadığı üçün şagirdlər onu daha çoxsa. Xeyir, biz burada uşağa qiymət yazırıq, amma rəsmi qiymətləndirmə deyil. Tamamilə doğrudur, formativ qiymətləndirmə vaxtı-vaxtında və keyfiyyətli şəkildə yerinə yetirilməzsə, summativin nəticələri, bəli, bu düzgün olacaq. Doğrudur, çünki formativ qiymətləndirmə hər dəs keçirildiyi halda summativ yalnız bölmənin sonunda və bu xeyir, bunun heç bir adiyyatı yoxdur. Məsələyə cavabımız olacaq D variantı. 42-ci suala baxaq. Deməli, şagird ev tapşırığını yerinə yetirir, müəllim isə onun işini bir həftə sonra yoxlayıb deyir. Biz artıq yeni mövzuya keçmişik, amma sən hələ də bunu bacarmadığından düzgün həll edə bilmirsən. Uşağa verdiyi rəylə bağlı biz nə deyə bilərik? Konstruktiv xarakter daşıyır, xeyr, müsbət vurğulanmır burada. Ümumi xarakter daşıyır və vaxtında verilməyib, çünki bir həftə sonra bizə deyir burada. Rəy həm keçmişə, həm də gələcəyə yönəlikdir, xeyr, burada gələcəklə bağlı heç bir şey vurğulanmayıb. Emosionaldır, vaxtında verilməyib, bəli. Spesifik xarakter daşımır, idrak fəaliyyətinə yönəlik deyil. Çünki bacarmırsan, deyir, vurğuluyur ki, bacarmırsan və çox keçmişdə verilib, vaxtında verilməyib, bir həftə sonra verilib. Ona görə D variantımız düzgün olacaq. 43. Müəllim yeni bölmənin tədrisinə başlamazdan əvvəl şagirdlərə BİBÖ cədvəlini tamamlamağı tapşırırsa, hansı növ qiymətləndirməni reallaşdıracaq? Bölmənin tədrisinə başlamazdan əvvəl deyirsə, bu diaqnostik qiymətləndirmə olacaq. Çünki diaqnostik qiymətləndirmə tədris ilinin əvvəlində, yarım ilin əvvəlində, bəs və bölmənin əvvəlində və zərurət yaranarsa uşaq sinifdən sinifə, məktəbdən məktəbə keçdikcə biz bunu keçirə bilərik. 44-də baxaq, qarşılıqlı qiymətləndirmə ilə bağlı verilənlərdən hansı yanlışdır? Deməli, qarşılıqlı qiymətləndirmə şagirdin digər şagirdlərə rəy bildirməsidir. Xeyr, bu cütlərlə işdə olan, bir dəqiqə, yanlış olan axtarıq, bəli, bu düzgündür. Digər şagirdlərə rəy bildirməkdir. Qarşılıqlı qiymətləndirmə rəyi alan və verən şagird üçün eyni dərəcədə əhəmiyyətlidir, mütləq şəkildə. Qarşılıqlı qiymətləndirmə üçün sinifdə dəstəkləyici mühit olması şərtdir, bəli, mütləq düzgün dəstəkləyici mühit yaradılmalıdır.
Qarşılıqlı qiymətləndirmənin məqsədi bir şagirdlərin öyrənmə prosesində bir-birinə kömək etməsidir, bəli. Qarşılıqlı qiymətləndirmənin açar məqamı şagirdin özünü refleks etməsidir. Xeyr, bu özünü qiymətləndirmədir, qarşılıqlı qiymətləndirmə deyil. 45-ə baxaq. Sual cavabla bağlı verilənlərdən hansı doğru deyildir? Şagirdlərə gözləmə vaxtının verilməsi öyrənmə prosesində şagirdin düşünməsini təmin edən faktordur. Mütləq gözləmə vaxtı vermək lazımdır. Şagirdlərə dərs zamanı qapalı suallar verməmək olar. Əsas odur ki, şagirdlər effektiv açıq suallarla da. Xeyr, biz demişdik ki, sual-cavab zamanı açıq suallarla yanaşı, biz qapalı suallardan da istifadə eləyə bilərik. Açıq sualın verilməsi onları düşünməyə vadar eləyir, bəli. Açıq tipli suallar yuxarı təfəkkür səviyyəsinin formalaşmasını təmin edəcək, bəli. Dərs zamanı şagirdlərin cəlb olmasını təmin etmək üçün verilən suallar müxtəlif fikirlərin formalaşmasına imkan verməlidir. Bəli, deməli 45-də düzgün cavab variantımız B variantı olacaq. 46-ya baxaq. Qiymətləndirmənin uyğunluq validlik prinsipi deyəndə nə nəzərdə tutulacaq? Biz bunu demişdik ki, qiymətləndirmənin nəticəsi əvvəlcədən əvvəlcədən planlaşdırılan bilik və bacarıqları ölçməlisini təmin eləsin, təlim nəticələrimizə uyğun olsun. Ona görə də C variantımız düzgün olacaq. 47. Şagird suala səhv cavab verdikdən sonra müəllim ona yönləndirici suallar verməklə səhvini anlamağa sövq edirsə, bu zaman müəllim formativ qiymətləndirmənin hansı üsulundan istifadə eləyəcək? Bu təbii ki, hansı üsulumuz olacaq? Əks əlaqə, çünki rəy vermişəm, yönləndirici suallar vermişəm, əks əlaqə yaratmışam uşaqla. Müşahidə deyil, müşahidədə sakitlik var. Şıxfor 3-2-1 üsuluna bənziyir, eyni ilə də BİBÖ. Rubrik də bu mexanizmdir, burada da heç bir əlaqələnmə yoxdur. 48-ə baxaq, formativ qiymətləndirmədə istifadə edilən müşahidə üsulu ilə bağlı uyğunluqları müəyyənləşdirək. Deməli, biz demişdik ki, müşahidənin 2 dənə növü var. Formal müşahidə və qeyri-formal müşahidə. Deməli, müşahidə əvvəlcədən planlaşdırılan bu formaldır. Aparılması ilə bağlı qərar dərs zamanı verilən bu qeyri-formaldır. Hansı şagirdlər müşahidə ediləcəyi dərs zamanı müəyyənləşdirilən bu qeyri-formaldır. Edilən müşahidənin qeydiyyatı aparılır. Bu formaldadır. Əvvəlcədən planlaşdırılmadan aparılan yenə qeyri-formaldır. Müəyyənləşdirilmiş meyarlar əsasında aparılan bu da formaldır. A, D, F, B, C, Y, yəni cavabımız olacaq D variantı. 49-a baxaq. Dərs ilinin və ya bölmənin əvvəlində şagirdlərin bilik və bacarıqlarını yoxlayan hansı qiymətləndirmədir? Təbii ki, diaqnostik qiymətləndirmə. 50-yə baxaq, məktəb daxili qiymətləndirmənin növlərini məqsədlərinə görə uyğunlaşdıracağıq. Deməli, təhsil olan məzmun standartlarının mənimsənilməsi ilə bağlı əldə etdiyi nailiyyətlərin müəyyən olunması məqsədi ilə aparılmaq bu summativdir. Məzmun standartının mənimsənilməsi sözü summativdədir. Öyrənməni ölçmək üçün deyil, öyrənməni təmin etmək üçün həyata keçirilən bu formativdir. Ölçən isə summativdir. İlkin sözü isə bu diaqnostika aiddir. CBA, yəni A variantımız düzgün olacaq. 51-ə baxaq. Müəllim dərsin əvvəlində məqsədini şagirdlərə bildirir və bu məqsədə çatdıqdan sonra onların hansı bilik və bacarıqlara sahib olacaqlarını qısa şəkildə bir-bir lövhəyə qeyd edir. Bu zaman formativ qiymətləndirmə hansı prinsipini gözləyirik biz? Deməli, bu cür bizim hərəkətimiz təbii ki, məqsəd və meyarların uşaqlar tərəfindən qavranılmasına xidmət eləyəcək. Burada uşağın özünü qiymətləndirmənin stimullaşdırmasını deyilən bir şey yoxdur. Çünki müəllim edir bunu. Motivasiyanı artırır. Burada da motivasiya ilə bağlı heç bir şey qeyd eləməmişik. Səmərəli planın ayrılmaz hissəsidir. Bu da yox. Planlaşdırma ilə bağlıdır. Təlim prosesinin mərkəzində dayanır. Xeyr. Bunlar ümumiyyətlə Time kitabında qeyd olunub formativ qiymətləndirmənin məqsədlərində. Onları yaxşı-yaxşı oxuyun. 52. Aşağıdakılardan hansı şagird fəaliyyətinə? Aşağıdakılardan hansı şagird fəaliyyətinə verilən rəy haqqında doğrudur? Müəllim rəyi şagird tapşırığı edərkən və tapşırığı bitirdikdən sonra verməlidir. Bu düzgündür. Müəllimin rəyi yalnız tərif xarakteri, xeyir.
Müəllimin rəyi şifahi olduqda şagird fəaliyyətinə daha müsbət təsir edir. Belə bir şey yoxdur. Müəllimin rəyi yazılı olduqda şagird fəaliyyətinə daha belə bir şey də yoxdur. Şagird tapşırığı bitirdikdən sonra müəllim onun işi haqqında rəy bildirməlidir. Tam bitirdikdən sonra biz demişdik ki, ümumiyyətlə behaviorizmdə də keçmişdik ki, faktoloji bilik zamanı biz anında rəy verməliyik. Abstrakt və mücərrəd biliklər zamanı isə dərsin sonunda verməliyik. Ona görə də Y variantı da yanlışdır. Deməli, 52-də düzgün cavabımız olacaq A variantı. 53. Aşağıdakılardan hansı formativ qiymətləndirmə tələbi deyil? Aid olmayanı axtaracaq. Şagirdlərin necə öyrəndiklərinə əsaslanır? Bəli, bu düzgündür. Pedaqoji ustalıq tələb etmir. Əksinə, pedaqoji ustalıq tələb edir. Çünki burada uşağı sən olduğu yerdən, olmalı olduğu yerə istiqamətləndirəcəyinə görə pedaqoji ustalıq tələb edən bir qiymətləndirmədir. İnkişaf üçün yol göstərir, bəli. Səmərəli planın ayrılmaz tərkib hissəsidir, bəli. Motivasiyanı artırır, bəli. 54-də baxaq. Müəllim formativ qiymətləndirməni yalnız planlı şəkildə aparmalıdır. Müddəası ilə bağlı hansı dəyərləndirməni düzgün hesab etmək olar? Deməli, tamamilə yanlışdır bu fikrimiz. İlk əvvəl onu qeyd edək. Tamamilə yanlış olduğuna görə doğruları silirik. Ya dedi, ya da yedi. D-yə baxaq, yanlışdır. Bəzən müəllimin cari plan yazmağa vaxt olmur. Ona görə də formativ qiymətləndirmə plansız aparmağa məcbur olur. Ya da ümumiyyətlə aparmır. Xeyr, bu biraz mənası çıxır. Ümumiyyətlə aparmır deyə bir şey yoxdur. Tamamilə yanlışdır. Müəllim dərs zamanı hər bir imkandan istifadə edir. Şagirdlərin bilik və bacarığını qiymətləndirməyi bacarmalı. Onu təlim nəticəsini istiqamətləndirməlidir. Baxın, Y variantımız düzgün olacaq. Çünki biz burada əsas məsələmiz uşaqları təlim nəticəsinə istiqamətləndirməkdir. Ona görə də hər bir imkandan istifadə etməliyik. Yəni, plansız belə ola bilər. Daha sonra 55-ci suala baxaq. Verilmiş rəylə bağlı cavablardan hansı doğru deyil? Bu tapşırığı gərək bu üsulla həll etməyəydim. Mövzu ilə bağlı bu yuxarıdakı sualla eynilik təşkil edir. Yəni, təkrar sualdır. Amma bu dəfə doğru deyili istəyir. Bayaq isə doğrudur istəyirdi. Rəy şagirdlə həssaslıqla verilməyib, düzdür. Keçmişdir, bəli. Fəaliyyət haqqında ümumi verilib, bəli. Konstruktiv rəy hesab edilə bilməz, bəli. Yol göstərdiyi üçün inkişafa götürmür. Burada yol göstərmə yoxdur. Burada keçmişdir. Etməyəydin, düsturdan istifadə etməliydin. Burada kəsir. Yəni, yol göstərmir ki, gələn dəfə daha diqqətli ol, gələn dəfə filan şey elə və s. 56-cı suala baxaq. Formativ qiymətləndirmə aşağıdakı üsullardan hansına cavab tapır? Deməli, şagird üçün hədəf nədir? Formativ qiymətləndirməni deyirik. Aha, şagird üçün hədəf nədir? Bu var. Şagirdin məzmunla bağlı son nəticəsini, son nəticə summativdir. Şagirdin bu mövzu ilə bağlı əvvəlki nəticələri necə olub? Bu diaqnostikdir. Şagirdin alacağı qiymət necə olacaq? Bu, belə bir şey yoxdur. Hazırki vəziyyəti bəli yoxlayırıq. Hədəfinə necə çata bilər? Yoxlayırıq. 1, 5, 6 daha düzgündür. 57-yə baxaq. Ümumi və tapşırığa əsaslanan rubriklər barədə deyilənlərdən hansı doğru deyil? Doğru olmayan axtarıq. Tapşırığa əsaslanan rubrikdən spesifik tapşırıqlar üçün istifadə olunur. Bəli, yalnız müəyyən tapşırıqlarda istifadə oluna bilər. Hər iki növ rubrik şagird işini bir neçə aspektdən qiymətləndirmə imkan verir. Bu düzgündür. Ümumi rubriklərin aid olduğu tapşırıqların öyrənmə məqsədləri eyni olur. Bəli, mütləq şəkildə. Ümumi rubriklərin meyarları yalnız eyni növ tapşırıqlar yox, müxtəlif növrü tapşırıqlarda ola bilər. Ona görə də elə D variantımız səhv olacaq. Ümumi rubrikdən üstünlüyü odur ki, onlar təkrar-təkrar yazmağa ehtiyac olmur. Bu düzgündür. 58-ci suala baxaq. Şagird nailiyyətinin qiymətləndirilməsinə aid deyil. Şagird nailiyyətinin qiymətləndirilməsinə aid deyil. Təhsilin keyfiyyətinin idarə olunmasına xidmət edir. Düzgündür. Prinsiplər əsasında keçirilir. Bəli. Alt standarta uyğun təlim fəaliyyətini müəyyən etmir. Qiymətləndirmə ümumiyyətlə bizdə təlim fəaliyyətini müəyyən etmək, təlim strategiyasını müəyyən etmək, seçmək, bunlara yəni kömək eləmir. Qiymətləndirmə adətən
sənin biliyini, bacarığını yoxlamağa kömək eləyir. Ona görə də müəyyən etməyi biz burada çıxırıq. İnkişaf istiqamətlərini müəyyən eləyir. Bəli, ardıcıl sistemlidir. Bəli. 59-a baxaq. Formativ qiymətləndirmə üsulu kimi qeyri-formal müşahidəyə aiddir. Müəllim dərs zamanı kimləri müşahidə edəcəyini əvvəlcədən qərarlaşdırmır. Bu dərs zamanı bu qeyri-formal müşahidəyə aiddir deyirik. Dərs zamanı əvvəlcədən qərarlaşdırmır. Bu aid deyil. Əvvəlcə olmamalıdır. Şagirdlər hansı meyarlar əsasında müşahidə edəcəyini planlaşdırmır. Biz bir dəqiqə burada baxaq. Dərs zamanı baş tutur. Xüsusi nəzərdə tutulmuş hallarda aparılır. Əvvəlcədən planlaşdırılmadan aparılır. Burada bu sualda səhvlik var. Burada aiddir yox, aid deyildir olmalıdır. Onu bir dənə düzəldək. Aid deyil. Olmalıdır 59-cu sualda. Çünki baxın, müşahidə edəcəyini əvvəlcədən qərarlaşdırmayan bu qeyri-formala aiddir. Hansı meyarlar əsasında müşahidə edəcəyini planlaşdırmır. Bu da qeyri-formaldır. Dərs zamanı baş tutan da qeyri-formaldır. Əvvəlcədən planlaşdırılmadan aparılan da qeyri-formaldır. Amma xüsusi nəzərdə tutulmuş hallarda aparılan formal müşahidəyə aiddir. Ona görə də 59-cu sualın şərtini dəyişməklə cavabımız D variantı olacaq. 60. Qiymətləndirmə rubriklərinin faydası nədən ibarətdir və yaxud da faydası barədə hansı fikir doğru deyil, daha doğrusu testi səhv gördüm. Şagirdlər qiymətləndirmə meyarları ilə işləməyi və özünü qiymətləndirməni öyrənirlər, bəli. Deklarativ biliyin formalaşmasına imkan yaranır, xeyirir. Deməli, rubrikdə özünü qiymətləndirmə kimi meyarları da biz ayrı-ayrı gördüyümüzə görə bu, deklarativi yox, metakognitiv biliyi formalaşdırar. Ümumiyyətlə, qiymətləndirmə daha çox, xüsusilə də özünü qiymətləndirmə bizdə metakognitivi formalaşdırır. Deklarativ bilik ilkin aldığımız məlumatlardır, faktlardır. 61. Aşağıdakılardan biri formativ qiymətləndirmə üsullarından olan refleksiyanın sualı ola bilməz. Mövzu ilə səni maraqlandıran bir məsələ varmı? Ola bilər. Hələ də anlamadığım bir məsələ qeyd et. Ola bilər. Dərs zamanı sual cavabda aktiv iştirak edən şagirdlər kimləridir? Bu da ola bilər mövzunu biraz dərindən dərk etməyə, amma tam şəkildə düzgün deyil. Bir də öbürlərə baxaq. Yeni öyrəndiyin iki məsələni qeyd et. Ola bilər 3-2-1 üsulu yadımıza düşür. Qrup işi zamanı əməkdaşlığın səviyyəsi səni qane etdimi? Bu da ola bilər. Amma dərs zamanı sual cavabda aktiv iştirak edən şagirdlərin kimlər olmağı? Bu sən dərsin yox, sırf uşaqların fəaliyyəti ilə olur. Ona görə də elə C variantımız olacaq. 62. Afərin. Yazdığın essenin quruluş və məzmun hissəsi kifayət qədər dolğundur. Durğu işarələrindəki səhvləri isə qaydanı nəzərdən keçirərək yenidən həll et. Doğru olmayan fikir spesifikdirmi? Bəli. Vurğulamışam, quruluşu, məzmun hissəsi düzgündür. Konstruktivdirmi? Bəli. Effektiv rəylərin ümumiyyətlə hamısında konstruktivlik var. Həssaslıqla verilib, bəli. Gələcəyə yönəlib, bəli. Yenidən həll et. Amma emosiyalara yönəlməyib, burdakı afərin bizi çaşdırmasın. Emosiyalara yönələn rəy belə olur ki, afərin, sən dahisən, sən çox savadlısan, səndən yoxdur, güclüsən. Bu formada rəylər emosional olur. 63. Hər hansı, daha doğrusu, hansı halda müəllimin keçirdiyi formativ qiymətləndirmə daha səmərəli nəticə verəcəkdir? Nümunə olmadan şagirdlərə tapşırır ki, bir-birinə rəy versin. Xeyr, mütləq nümunə olmalıdır. Şagirdlərə qrup işi üçün analitik rubrik qrup işi bitdikdən sonra verilir. Analitik rubrik qrup işi bitdikdən sonra verilir. Bu ola bilməz. Çünki qrup işindən əvvəl uşaqlar bilməlidirlər ki, nəyə görə qiymətləndiriləcəklər. Müəllim şagirdlərin zəif tərəfləri barədə fikir söylür, onları tənqid etmək ümumiyyətlə uşaqda səmərə verməz. Şagirdlər tapşırıq icra edərkən müəllim onlara yaxınlaşır və əks əlaqə qurur. Bu düzgündür. Güclü tərəfləri söylənilib, tərifləndə də onlar qapalı düşüncəli bir insan olacaqlar. Effektiv bir rəy olmayacaq bu. Ona görə də 63 də səhvdir. 64-də baxaq, yeni fəaliyyətə başlayan müəllim dərs ilinin əvvəlində şagirdlərin daha yaxından tanımaq və fənlə bağlı bilik səviyyələrini öyrənməyi planlaşdırır.
Bunun üçün şagirdlərə açıq tipli suallardan ibarət tapşırıq verir. Deməli, dərs ilinin əvvəlində olduğuna görə bu, bizi diaqnostik qiymətləndirmənin aparıldığı təsvirini formalaşdırır. Ona görə də A variantı düzgün olacaq. 65-ə baxaq. Hansı halda şagirdə verilən rəy şagird fəaliyyətinə daha müsbət təsir edir? Müəllim şagirdi həvəsləndirmək üçün təriflər yox, tərifləməyə bəhanə yox. Şagirdlərin işinə meyar əsasında yalnız müsbət rəy verir. Nöqsanları da deməliyik, düzgün olmalıdır, spesifik olmalıdır, səhvini, düzünü, hamısını vurğulamaq lazımdır. Meyarlar tapşırıqdan öncə şagirdlərə izah olunur və verilən rəy bu meyarlara əsaslanır. C variantımız düzgündür. Müəllim şagird fəaliyyəti haqqında meyara əsaslanmadan yox, əsaslanaraq rəy verməlidir. Ümumi yox, spesifik rəy verməlidir. Yalnız üzərində işləməli olduğu sahələri öz rəyində qeyd edir. Xeyr, müsbətləri də vurğulamaq yaxşı olardı. Məktəb daxili qiymətləndirmənin növləri diaqnostik, formativ, summativ, yəni 2, 4, 6 cavabımız olacaq. Y variantı. 67. Müəllim dərsin izahından sonra şagirdləri mövzu ilə bağlı sual cavab edir. Prosesdə aydın olur ki, şagirdlərdən biri mövzudakı bəzi məqamları anlamayıb. Müəllim şagirdin anlamaqda çətinlik çəkdiyi məqamları tapıb, ona bu məqamların üzərində işləmək üçün istiqamət verir. Bu zaman bu situasiya ilə bağlı verilənlərdən hansısı doğrudur? Bu proses müəllimin mövzu ilə bağlı biliklərinin yüksək olduğunu göstərir. Məqamları nəzərə almayıbsa, yüksək olduğunu göstərə bilməz. Situasiya göstərir ki, müəllim dərsi planlaşdırmayıb, sual cavab eləyir. Bu situasiyadan bunu demək qeyri-mümkündür. Situasiyadan aydın olur ki, müəllim dərsi səmərəli izah etməyib. Xeyr, ümumiyyətlə, belə deyək də, kurikulumda onsuz da dərs izahı yoxdur ki, biz burada izahı götürək. Bu proses müəllimin təlim nəticələrini əvvəlcədən şagirdlərə bildirdiyini göstərir. Xeyr, belə bir şey yoxdur. Formativ qiymətləndirmənin aparıldığını təsvir eləyəcək. Bəli, çünki burada deyir ki, dərs izahından sonra sual cavab eləyirəm. Prosesdə aydın olur ki, uşaqların deməli, bu gün ərzində nə eləyib, nə etmədiklərini ortalığa çıxardırıq. Bu da formativi bizə xatırladacaq. 68. Diaqnostik qiymətləndirmənin keçirilməsində məqsəd ola bilməz. Gündəlik qiymətləndirmə ilə A variantımız səhv olacaq. Çünki bu gündəlik qiymətləndirmə sözü formativ qiymətləndirməyə aiddir. Əvvəlki biliklər bəli diaqnostikdir. Təlimin şagirdlərin səviyyəsinə uyğun fərdiləşdirilməsi diaqnostikdir. Gücü zəif cəhətlərinə baxmaq diaqnostikdir. Bilik bacarığını üzə çıxarmaq diaqnostikdir. 69-a baxaq. Şagird mətni oxuduqdan sonra müəllimin ona verdiyi hansı rəy konstruktiv olar? Durğu işarələrinə fikir versən, mətni daha ifadəli oxuya bilərsən. Bunu saxlayaq. Bir neçə səhvə yol verdin, lakin ümumən yaxşı idi. Bu, konstruktiv hesab olunmur. Konstruktiv rəydə effektivlik olmalıdır. Bəzi sözləri düzgün oxumadın, səhvlərin üzərində işte, xeyir, bu gələcəyə yönəlikdir. Hiss olunur ki, evdə kitabın üzünü açmamışsan, bu ümumiyyətlə effektiv rəy deyil. Aferin, oxu sürətin xoşuma gəldi. Bu da deyil. Deməli, durğu işarələrinə fikir versən, mətni daha ifadəli oxuya bilərsən. Baxın, bu olacaq. Çünki müqayisəli var. Yəni, əslində hal-hazırda tam düzgün oxumamışsan, amma filan şeyi etsən, filan şey olar. Oxuya bilərsən. Yəni, müqayisə elədi. Ona görə A variantı düzgün olacaq. 70-ə baxaq. Hansı fəaliyyəti etdikdən sonra müəllim keçəcəyi dərsin məzmununa və istifadə edəcəyi strategiyalara dəyişiklik edə bilər. Deməli, motivasiya fəaliyyətindən sonra olmaz. Mövzunu şagirdlərə etdikdən sonra yox. Dərs məqsədini müəyyənləşdirdikdən sonra yox. Diaqnostik qiymətləndirmə keçirdikdən sonra bəli, dəyişiklik eləyə bilər. Çünki diaqnostik qiymətləndirmə elə məhz bunun üçündür. Uşaqların potensial imkanlarını, ilkin səviyyələrini üzə çıxartmaq və buna uyğun olaraq dərsimin məzmunu və strategiyalarımı çevik dəyişikliklər etmək. 71. Qiymətləndirmə sxemləri şkalası barədə hansı fikirlər doğrudur? Meyarlara əsasən 4 səviyyə üzrə hazırlanır. Bəli. Təlim nəticələrinin nə dərəcədə əldə olunmasını ölçür. Bəli. Yalnız müəllimin istifadəsinə hesablanıb, xeyir, buradan şagirdlər də istifadə eləyə bilər yoldaş qiymətləndirməsində, özünün qiymətləndirmədə. Qiymətləndirməni obyektiv, etibarlı və şəffaf eləyir, bəli. Şagirdlə əks əlaqənin yaradılmasını mümkünsüz edir, yox, mümkün edir. 1, 2, 4 cavab A variantı olacaq.
Daha sonra 72-ci suala baxaq. Qapalı sualların xüsusiyyətinə aid deyil. Deməli, sualı verən tərəf dialoga nəzarət edir. Bəli, eləyir. Fakta və yaddaşa əsaslanmaq, bəli, qapalı sualdır. Çox zaman tez cavablandırmaq olur, bəli. Təfəkkürün inkişafını dəstəkləmir, bəli. Bir neçə mümkün cavabı olan bu qapalı sual deyil, bu açıq sualdır. 73. Qiymətləndirmənin etibarlılıq prinsipi nəyi nəzərdə tutur? Biz artıq bunu bilirik ki, dəfələrlə fərqli zamanlarda eyni qiymətləndirməni edib, eyni nəticəni və yaxud da ona uyğun nəticəni almaqdır. Bu da Y variantında düzgün olacaq. 74-də baxaq, sual cavab zamanı gözləmə vaxtına riayət olunarsa nə hal baş verər? Deməli, bu zaman şagird, daha doğrusu baş verməz. Cavab vermək üçün daha çox şagirdin əli qalxar, bəli, gözləməkdə, çünki uşaq bir fikrini toplayacaq. Şagird sonra daha dolğun cavab verər, bəli, yəni müsbət şeyləri götürürük gözləmə vaxtında. Şagird rahat düşünmək üçün zaman əldə eləyər, bəli, həyəcanı azalar, bəli, amma fikrini cəmləşdirməkdə çətinlik çəkmək. Çünki rahat vaxtı var, bilir ki, müəllim onu gözləmə vaxtı verib və daha rahat şəkildə fikirləşəcək. 75. Açıq sualı seçək. Maddələr neçə qrupa bölünür? Konkret cavab verəcəksən, qapalı sualdır. Daha sonra, Şirvanşahın paytaxtı hansı şəhər olub? Yenə də öyrənmirsənsə deyəcəksən, qapalı sualdır. İçməli su problemi, problemi necə həll etmək üçün getdin yaradıcı təfəkkürə fikirləşməyə açıq sualdır. Heç ayının sonunda nə baş verir, öyrəndiyini yadına salıb deyəcəksən, Babək neçənci əsrdə yaşayıb yenə də yadına salıb deyəcəksən. Konstruktiv əks əlaqə nədir? Deməli, konstruktiv əks əlaqənin normal tərifi məqsədə çatmaq üçün görülən iş barədə verilən məlumatdır. Bunu yadımızda saxlayaq. Deməli, məqsədə çatmaq üçün uşağın gördüyü iş haqqında barədə verdiyimiz məlumatlar konstruktiv əks əlaqə hesab olunacaq. Və yaxud da konstruktiv əks əlaqədə, yenə də deyirəm, o bir atalar sözümüz var idi, qızım sənə deyirəm, gəlinim sənə işir. Yəni, məsələn, uşaqlara deyirsən ki, filan-filan uşaqlar tapşırıqda filan üsuldan istifadə ediblər. Görək, digər şagirdlər necə həll eləyəcəklər. Bax, bu da konstruktiv rəy hesab olunacaq. 77. Açıq sualı seçək. Deməli, qurunt suları nəyə deyilir? Tərifin dedin, qapalıdır. Vulkanın hansı növü var? Tərifin dedin, qapalıdır. Heyvanlarda dəri hansı funksiyanı daşıyır? Əgər öyrənmisənsə, cavab verəcəksən, öyrənməmsənsə, yox, yəni qapalıdır. Ekoloji problemi necə həll etmək olar? Getdin yaradıcı təfəkkürə, axtarışa, ona görə açıq sualdır. Bitkilər hansı üsullarla çoxalır? Öyrənmisənsə, yadındadırsa, deyəcəksən, yoxsa yox. 78. Aşağıdakılardan hansılar diaqnostik qiymətləndirməyə aiddir? Müəllimin yeni bölməyə keçməzdən əvvəl, bəli, əvvəl şagirdin həmin bölmə üzrə biliklərini üzə çıxarmaq üçün keçirdiyi sual cavabdır. Elə A variantımız düzgündür. Necə mənimsədiklərini yoxlamaq məqsədi ilə verdiyi müstəqil işdir. Bu, ümumiyyətlə, ev tapşırıqlarıdır və formativdə ola bilər. Birinci yarım ilin sonunda şagirdlərin hansı mövzuları nə dərəcədə bu kiçik summativ, daha doğrusu böyük summativdir. Bölmənin sonunda bu kiçik summativdir. Müstəqil iş zamanı müəllimin ayrı-ayrı şagirdlərin əvvəlki ilin mövzuları üzrə bilik səviyyəsini müəyyənləşdirmək, bu da ümumiyyətlə əks əlaqəyə aiddir. Cavab olacaq A variantı. Daha sonra 79. Diaqnostik qiymətləndirmə ilə bağlı verilənlərdən biri yanlışdır. Deməli, diaqnostik qiymətləndirmədə müxtəlif üsullardan istifadə edilər, bəli. Şagirdin təlim nailiyyətindəki irəliləyişlərin izləməsini təmin etmək, irəliləyişin izlənməsini təmin edən bu formativ qiymətləndirmədə diaqnostiklə heç bir əlaqəsi yoxdur. Diferensiallaşmaya imkan verir, bəli. Bilib-bilmədiklərini müəyyənləşdirir, bəli. Təlim nailiyyətlərini necə inkişaf etdirəcəyini bilir, bəli. Deməli, nailiyyətdəki irəliləyişləri izləmək formativin işidir. 80. Aşağıda qeyd olunanlardan hansı formativ qiymətləndirmə barədə doğru deyil? Deməli, şagirdə özünü qiymətləndirməyə və müstəqil şəkildə öyrənməyə təmin edir. Bəli, bu formativə aiddir. Sinifdəki şagirdlərin inkişaf dinamikasını izləməyə imkan verir. Bəli, formativə aiddir. Şagirdə hər gün hansı qiymət aldığı rəqəmli qiymət şəklində bildirilir? Bəli, deməli, hər rəqəmli qiymət şəklində olmasa da olar. Dəyişiklik etmək ehtiyacını üzə çıxarmağa kömək edir. Bəli, bu ola bilər. Məqsəd yönlü şəkildə aparılır və öyrənmə üçün aydın standartlar müəyyənləşdirir. Bəli, bu da formativə aiddir. Cavab olacaq C variantı.
doğru olmayan rəqəmli şəkildə hər gün biz uşağa qiymət yazmırıq. Daha çox effektiv rəydən istifadə edirik. 81. Konstruktiv rəyin xüsusiyyəti hansı variantda düzgün şərh olunmamışdır? Deməli, emosiyalara yönelik olmalıdır, şagirdi müsbətə köklənsin, xeyir. Ümumiyyətlə, konstruktiv rəydə effektiv rəylə eyni olduğuna görə, effektiv rəy necə olmalıdırsa, konstruktiv rəydə elə olmalıdır. Həssaslıqla verilməlidir, spesifik olmalıdır, vaxtında verilməlidir, təlim məqsədləri baxımından dəyərləndirməli, amma emosiyalara yönelik yox, idrak fəaliyyətinə yönelik olmalıdır. 80-ci. Müəllim bölmə ərzində şagirdlərə təbiətdə suyun dövranını keçir. Bölmənin sonunda kiçik summativ qiymətləndirmə zamanı qiymətləndirmə tapşırıqları təbiətdə suyun dövranı ilə yanaşı əlavə olaraq küləklər mövzusunda əhatə edirsə, bu zaman biz qiymətləndirmənin uyğunluq prinsipini pozmuşuq. Çünki keçmədiyim bir mövzunu salmışamsa, təlim nəticələrimə, məqsədlərimə uyğun deyil. Deməli, 83-cü sual məzmun standartlarının mənimsənilməsinə yönəlmiş fəaliyyətləri izləmək, qarşıya çıxan çətinlikləri müəyyənləşdirib aradan qaldırma məqsədi ilə aparılan bu olacaq formativ qiymətləndirmə. Yadımızda qalsın ki, mənimsənilməsinə yönəlmiş fəaliyyəti izləmək formativ qiymətləndirmədir. Artıq mənimsənilməsinin nailiyyətini, son nöqtəsini izləmək isə summativ qiymətləndirməyə aid olacaq. 84-cü suala baxaq. Rəylə bağlı verilən cavablardan hansı yanlışdır? Deməli, A variantındadır ki, şagirdə fəaliyyəti haqqında informasiyanın ümumi şəkildə deyil, dəqiq aspektləri vurğulayaraq çatdırmaq lazımdır, bəli, mütləq şəkildə. Rəy vermədə əsas məqsəd inkişafa nail olmaqdır, bəli. Şagirdə bacarıqları ilə bağlı rəy nə qədər tez verilsə, bir o qədər effektiv olar. Bunu saxlayaq. Məqsədə çatmaq üçün nə etməli olduğu aydın şəkildə bildirmək. Rəyin müsbət yanaşma ilə başlaması pozitiv istiqamətli olması vacibdir, mütləq şəkildə. Cavab olacaq C variantı. Bacarıqları ilə bağlı rəy nə qədər tez verilsə, bir o qədər effektiv olar. Bacarıqları ilə bağlı, yəni öz bacardıqları ilə bağlı yox, biz uşağı fəaliyyətinə görə qiymətləndirməliyik, fəaliyyətinə görə rəy verməliyik, ona görə də C variantımız elə yanlış olacaq. 85-ci suala baxaq, rəy haqqında verilənlərdən hansı yanlışdır? Rəy şagirdə gələcək fəaliyyəti ilə bağlı düzgün istiqamət verilməsidir, bəli. Rəy şagirdi təlim məqsədinə götürən əsas vasitədir, bəli. İraçı fəaliyyəti ilə emosiyalar arasında aydın şəkildə bağ yaradan fəaliyyət vasitədir. Xeyr, ümumiyyətlə, rəyimiz bizim yadımızda qalsın ki, heç vaxt emosional olmamalıdır. Ona görə də nəinki idrak fəaliyyətindən bağlı emosiyalar arasında aydın şəkildə bağ yaradan vasitə, bu biraz mənasız absurd çıxır. Ona görə də biz deyirik ki, rəy yalnız və yalnız şagirdin idrakı fəaliyyəti ilə bağlı olmalıdır. Əks əlaqə formativ qiymətləndirmənin tərkib hissəsidir, bəli. Rəy şagirdə onun hazırkı fəaliyyəti barədə dəqiq informasiya verilməsidir, bəli. 86-cı sualda qapalı sualı seçək. Bir hüceyrəli orqanizmə nələr daxildir? Elə A variantımız qapalı sualdır. Bu obrazın yerinə olsaydı nə edərdin? Uşaq fikirləşəcək, açıq sualdır. Hekayənin sonunda nə baş verəcək? Təxmin eləyəcək, açıq sualdır. Məktəbdə uğur qazanmaq üçün nə lazımdır? Yenə də araşdırma, fikirləşmə var. Açıqdır, müharibələr olmasaydı dünya necə bir yer olardı? Bu da dəyərləndirmə var, açıq sualdır. 87. Rubrik hansı hissələrdən ibarətdir? Biz deyirdik ki, meyar keyfiyyət səviyyəsi, meyarlara uyğun keyfiyyət səviyyəsinin təsviri, yəni elə cavabımız olacaq Y variantı. 88. Şagirdlərə bir neçə tapşırıqdan ibarət eyni qiymətləndirmə testi aralarında fasilə olmaqla, bir ay fasilə olmaqla iki dəfə verilmişdir. Bu zaman hər iki testi demək olar ki, eyni nəticə göstəribsə, deməli ki, bizim qiymətləndirməmiz etibarlıdır. 89-a baxaq. Formativ qiymətləndirmə barədə hansı fikir yanlışdır? Formativ qiymətləndirmə şagirdin bilik və bacarığındakı güclü və zəif cəhətləri üzə çıxarıb onu istiqamətləndirir, bəli. Formativ qiymətləndirmə zamanı müəllim şagirdin verdiyi cavabı düzgün şərh edib, onun təlim səviyyəsini müəyyənləşdirməyə bacarmalıdır, bəli. Formativ qiymətləndirmə planlaşdırılmış şəkildə və müəllim tərəfindən aparılmalıdır. Formativ qiymətləndirmə planlaşdırılmış şəkildə və müəllim tərəfindən aparılmalıdır. Formativ qiymətləndirmə şagirdən şifahi yaxud yazıcı cavab almaqla başlayır. Ola bilər hardasa. Y variantına da baxaq. Formativ qiymətləndirmə 3 suala cavab verir. Nəyi öyrənməlidir? Hal-hazırda hansı səviyyədədir? Hədəfə necə çata bilər? Y variantı da aiddir. Burada C variantı olacaq. Çünki
Düzdür, müəllim tərəfindən aparılır, amma formativ qiymətləndirmədə hələ hansısa bir plan, öncədən hazırlıq yoxdur. Yəni o anında uşağın hal-hazırda gördüyüm idrak fəaliyyətini qiymətləndirməyimdir. Ona görə də C variantım elə yanlış olacaq. 90-cı suala baxaq. Tədrisdə formativ qiymətləndirmə nə üçün vacibdir? Deməli, şagird nailiyyətinin statistikasını aparıb gələcək perspektiv imkanlarını dəyərləndirmək üçün, şagirdin illik nailiyyət statistikası, gələcək perspektiv bu summativdədir. Şagirdin illik təlim nəticələrini nə dərəcədə, bu da illik təlim, bunu summativlə bilə bilərik. Şagirdin alt standartın hansı səviyyəsinə çatdığını bilmək üçün, yenə də çatmaq, nailiyyətə çatmaq, bunlar summativdədir. Şagirdin səviyyəsini müəyyənləşdirir, jurnalda qeydiyyatını aparmaq üçün. Şagirdin öbəli, fəaliyyət izləmək, çətinlikləri üzə çıxartmaq və onları həll etmək bu formativin məqsədi ola bilər. 91. Məktəb daxili qiymətləndirmə. Fərqli siniflərdə müxtəlif fənlər üzrə keyfiyyət dəyişikliklərini dəyərləndirmə məqsədi ilə aparılan bu milli qiymətləndirmədir. Məzmun standartlarının mənimsənilməsilə bağlı şagirdlərin əldə etdiyi nailiyyətlər müəyyən olması bu elə məktəb daxilidir. Başqa ölkə varsa beynəlxalqdır. 9-cu sinifin sonunda bu attestasiyadır. Məktəbdəki fəaliyyətinə hər 3-5 ildən bir ölçən, bu da milli qiymətləndirmədir. 92. Qiymətləndirmə hansı halda şagird nailiyyətinə müsbət təsir etmir? Bu, Time kitabının əvvəlində var idi. Təlim məqsədləri aydın şəkildə müəyyənləşdiriləndə müsbət təsir edir. Etdiyi tapşırıqla bağlı düzgün rəy verəndə müsbət təsir edir. Şəxsi keyfiyyət vurğulananda, ümumiyyətlə qiymətləndirmədə biz uşağın şəxsi keyfiyyətlərini, uşağın fərdi xüsusiyyətlərinə görə qiymətləndirmirik, gördüyü işə görə qiymətləndiririk. 93. Yazıda 2 faktik səhvə yol vermişsən. Əminəm ki, özün tapıb düzəldə biləcəksən. Müəllimin şagirdə verdiyi rəy barədə deyilənlərdən hansı doğru deyil? Deməli, idrak fəaliyyəti stimullaşdırır, bəli, çünki özünü tapıb düzəldə biləcəyini vurğuluyuruq. Həssaslıqla çatdırmışıq, bəli. Spesifik xarakter daşıyır, bəli, xüsusi şəkildə vurğulamışıq. Gələcəyə yönəlikdir, bəli, tərif xarakteri daşıyır. Burada heç bir tərif yoxdur. Burada sadəcə uşağın işini stimullaşdırmaq var, fəaliyyətini stimullaşdırmaq var. 94. Rubrik nədir? Rubrik ümumiyyətlə meyarlar deməkdir. Yəni, meyar sözü bizim açar sözümüz idi. Ona görə də baxaq görək harada var meyar. Mərhələli şəkildə konstruktiv rəyin verildiyini əks etdirən xeyir. Təlim nəticəsinə uyğun qiymətləndirmə vasitələrinin əks olduğu cədvəl xeyir. Xüsusi meyarları olan badaxa. Tədris zamanı şagirdə bələdçilik edən qiymətləndirmə cədvəli nəzərdə tutulur. Cədvəl səviyyələr üzrə qiymətləndirmə cədvəli deyil. Şagirdin alt standartlara uyğun bu da deyil. 95. Müəllim bölmənin sonuna az bir müddət qalmış, təkrar məqsədi ilə bütün sinifi sual cavab edirsə, təkrar məqsədi ilə əgər bütün sinifi sual cavab edirəmsə, bu formativ qiymətləndirmə olacaq, çünki refleksiyadır bu. Bölmənin sonuna az bir müddət qalmış, təkrar edirəmsə, bu refleksiyadır, bu da formativdə ola bilər. 96-ya baxaq, diaqnostik qiymətləndirmə barədə qeyd olunan fikirlərdən hansı doğru deyil? Diaqnostik qiymətləndirmədə müxtəlif üsullardan istifadə olunur, bəli. Ümumiləşdirici təkrardan dərhal sonra yox, diaqnostik qiymətləndirmə ilkin qiymətləndirmə olduğuna görə ancaq əvvəl keçirilə bilər. Sonra, heç vaxt sonra sözü ümumiyyətlə diaqnostik qiymətləndirməyə yad bir şeydir. Güclü zəif cəhət üzə çıxır, bəli. Mövcud bilik səviyyəsi barədə aydın təsəvvür yaradır, bəli. Yeni materialı şagirdlərin səviyyələrinə uyğun təqdim edirik, bəli. 97. Qiymətləndirmənin etibarlılıq prinsipi deyəndə nə nəzərdə tutulur? Bunu artıq dəfələrlə demişik ki, davamlılıq deməkdir. Qiymətləndirmə nəticələrindəki davamlılıq nəzərdə tutulacaq. Ona görə Y variantı. 98. Sonra müəllim sinifə açıq sonlu suallar müraciət edir. Lakin şagirdlərin tək-tək cavab almaq əvəzinə onlara tapşırır ki, sual ətrafında bir dəqiqə düşündükdən sonra cütlərlə paylaşsınlar və fikirlərini bütün siniflə bölüşməyə. Deməli, bu düşün, paylaş, bölüş üsulumuzdur. Əvvəlcə düşünürük, sonra bölüşürük, sonra da bütün sonra paylaşırıq yanımızdakı ilə, ondan sonra da siniflə bölüşürük. 99. Diaqnostik qiymətləndirmə ilə bağlı biri doğru deyil. Tədrisin fərdiləşməsinə imkan yaradır, bəli.
aparılmasına ehtiyac yoxdur. Yox, ehtiyac var. Biz demişdik ki, diagnostikdə biz müəllim özünün müşahidə vərəqləri olur, qeydiyyat vərəqləri olur və orada biz qeydlər apardıq. Eyni zamanda da şagird portfoliosunda da qeydlər aparırıq. 100-cü sual, qiymətləndirmə prosesində meyar haqqında verilənlərdən hansı yanlışdır? Meyar deyəndə biz yenə də onu nəzərdə tutum ki, yəni əslində standartları nəzərdə tutulur. Yəni qiymətləndirmə standartı ilə meyar eynilik təşkil edəcək. Ölçülə bilən olmalıdır. Bəli, məqsədə uyğun olmalıdır. Bəli, izlənilə bilən olmalıdır. Mütləq şəkildə öyrənmənin ən vacib aspektlərini əhatə eləyir. Bəli, şagird nailiyyətinin statistik təhlilini aparmalıdır. Xeyr. Ümumiyyətlə meyar yəni daha çox uşağın, məsələn, ibtidai siniflərdə biz daha çox meyarlardan istifadə edirik və bu zaman uşaqlara filan şeyi bacarır, filan şeyi edir. Yəni, biraz stimul kimi bir şeydir. Ölçülə biləndir, məqsədə uyğundur, izlənilə biləndir. Amma şagird nailiyyətini statistik olaraq təhlilini aparmaq bu digər qiymətləndirmə növlərinə aiddir. 101-ə baxaq. Aferin, yazdığın esseyinin quruluş və məzmun hissəsi kifayət qədər doğrundur. Durğu işarələrindəki səhvləri isə qaydanı nəzərdən keçirərək yenidən təhlil et. Burada nə olacaq? Şagirdi daha yaxşı nəticəyə götürməyəcək üçün konstruktiv rəydir. Biz doğru fikir aparırıq. Xeyr, bu effektiv bir rəydir. Ona görə də niyə də yəni şagirdi yaxşı nəticəyə götürməsin? Müəllimin şagirdlərə durğu işarələrini öyrətmədiyini göstərir. Xeyr. Belə bir şey yoxdur. Ümumi pedagoji tələblərdən fəaliyyətin stimullaşdırması. Bəli, ümumiyyətlə mən sizə bir söz deyim ki, əgər effektiv rəy vermişəmsə, bu zaman fəaliyyətin stimullaşdırılması prinsipini mən qorumuşam. Yenə effektiv rəy verməmişəmsə, bu zaman fəaliyyətin stimullaşdırılmasını pozmuş olaram. Keçmişə yönəlik sayıla bilər. Xeyr. Metakognitiv biliyə sahib olduğunu göstərir şagirdin. Xeyr. Metakognitiv biliyə o zaman sahib ola bilər ki, uşaq özünü qiymətləndirmək etsin. 102-ci sual. Analitik rubriklə holistik rubrikin arasındakı fərq hansı cavabda doğru göstərilib? Analitik rubrik əsasən təlim nəticəsinə yönəlik qiymətləndirmə olduğu halda, holistik rubrik fəaliyyətə yönəlikdə hər ikisi fəaliyyətə və təlim nəticəsinə uyğundur. Analitik rubrik şagirdin akademik nailiyyətini qiymətləndirdiyi halda, holistik rubrik xeyir, belə bir şey yoxdur. Analitik rubrik şagirdin yalnız sosial bacarıqlarında belə bir şey yoxdur. Analitik rubrik bütün meyarlara eyni anda ümumi şəkildə bu holistikdir. Analitik rubrik şagirdin, bəli, analitikdə yadınızda qalsın, ayrı-ayrı ölçürük. Holistikdə isə ümumi bir mühakimə əsasında qiymətləndiririk. 103-cü suala baxaq. Qiymətləndirmə prosesində meyar haqqında yenə də hansı fikir doğrudur? Meyar dərs zamanı reallaşdırılan strategiyalara uyğun hazırlanmalıdır. Xeyr, öncədən hazırlanılır meyarlar və bunun dərs yəni zamanı reallaşan strategiyalara uyğun yox, təlim məqsədlərinə uyğun hazırlanmalıdır. Meyara uyğun keyfiyyət səviyyələrinin təsviri olmalıdır. Mütləq şəkildə meyar şagirdlərə bildirilməməlidir, yox, bildirilməlidir. Meyar dərsliyin tələbinə uyğun olmalıdır, yox, təlim məqsədinə uyğun olmalıdır. Meyar şagirdin aktivlik dərəcəsini, yox, fəaliyyətinin ölçməlidir. 104-cü suala baxaq. Müəllim şagirdlərin yazı işlərini yoxlayıb onları 100 ballıq şkala ilə qiymətləndirirsə, hansı növ qiymətləndirməni reallaşdırmış olacaq? Bu təbii ki, nə olacaq? Summativ qiymətləndirmə. Ona görə də Y variantımız düzgün olacaq. 105 fikri tamamlayaq. Analitik rubrik. Deməli, analitik rubrik ayrı-ayrılıqda qiymətləndirmə 1. Bir neçə meyarı bu holistikdir. Dərsi cəlb etmək üçün ümumiyyətlə biz qiymətləndirmədən istifadə eləmirik. Dərs zamanı effektiv üsul seçimini müəyyənləşdirir. Xeyr, üsul qiymətləndirmə sonda olan bir şeydir. Üsul isə ilk öncədən seçilir planlaşdırma zamanı. Öyrənmə prosesinin effektiv baş tutması üçün açar məqama sahibdir. Bəli, 1-5 B variantımız düzgün olacaq. 106-cı suala baxaq. Qiymətləndirmə barədə deyilənlərdən biri yanlışdır. Qiymətləndirmə şagird nailiyyəti barədə informasiya toplamaqla səciyyələnir. Bəli. Qiymətləndirmə nəticəsində müəllim təlim proqramına dəyişiklik edilə bilər. Bəli. Qiymətləndirmə ayrı-ayrı şagirdlərin və bütün sinfin inkişafını izləməyə imkan verir. Bəli. Qiymətləndirmənin əsas məqsədi şagirdə qiymət yazmaqla məhdudlaşır. Xeyr, bu ənənəvi qiymətləndirmənin əsas məqsədi idi. Müasir qiymətləndirmənin əsas məqsədi isə uşağın inkişafını izləməkdir.
Güclü və zəif cəhətlərini üzə çıxarmağa kömək eləyir. Bəli. 107-ci suala baxaq. Uyğunluğu müəyyən eləyəcəyik. Deməli, ümumi orta və tam orta təhsil səviyyələrini başa vuran təhsil alanların məqsədlərinin qiymətləndirilməsi məqsədi ilə aparılır deyir isə, bu olacaq nə? Olacaq yekun attestasiya, yəni A getdi 2-yə. Şagirdlərin təlim göstəriciləri əsasında digər ölkələr varsa bu olacaq beynəlxalq qiymətləndirmə. Müxtəlif siniflərdə ayrı-ayrı fənlər üzrə keyfiyyət dəyişikliklərini dəyərləndirmək varsa bu da olacaq milli qiymətləndirmə. Yəni B variantımız düzgün olacaq. 108-də aşağıdakı rəylərdən hansı effektiv sayıla bilməz? Yazdığın cümləni nümunə ilə səhv ilə müqayisə etsən, səhvini görəsən, konkret yol göstərmişəm, effektivdir. Mürəkkəb cümlə yaza bilmirsən, bu artıq çox qırıcı bir rəydir və effektiv deyil. Tapşırığın şərtini düzgün anlamamışsan, vurğulamışam, effektivdir. Səhv bağlayıcıdan istifadə etmirsən, effektivdir, konkret demişəm. Mürəkkəb cümlələrdə durğu işarələrini düzgün işlətməmişsən, bu da effektiv ola bilər, çünki konkret olaraq vurğulamışıq. B variantı effektiv deyil. 109. 109-cu sual. Müəllim sual-cavab zamanı Rəşidin cavabını eşidən kimi deyir. Səhvdir. Rəşid əyləşib düşünür ki, bu artıq neçənci dəfədir ki, o suala yanlış cavab verir və belə qərara gəlir ki, fənni qavramaq üçün onda lazım olan bacarığı yoxdur. O, bu fikirlərə qərq olanda bir də ayılır ki, müəllim sinifə nəsə izah edir və artıq növbəti sualı ünvanlayıb. Bu nümunədə formativ qiymətləndirmənin hansı prinsipi pozulub? Birincisi, dərsə cəlb olunması gedəcək. Çünki, belə deyək də, dərsi dinləmir. Ona görə də baxaq, özünü qiymətləndirməni stimullaşdırır. İmkan yaratmır ki, öz səhvləri barədə düşünsün və xeyir, belə bir şey yoxdur. Peşəkarlıq tələb edir, müəllimin peşəkarlığı çatmır ki, Rəşidə xeyir. Motivasiya yaradır, Rəşidə istiqamətləndirici suallar verib, onu doğru cavabı yönləndirmək əvəzinə müəllim səhvdir deməklə, bəli, onun ünsiyyət kanalını bağlayır, buna görə də uşaq özünə qapanır, dərsdən uzaqlaşır. Məqsəd və meyarların qavranılmasına xidmət edir, şagird başa düşmür ki, bu xeyir, təlim prosesinin mərkəzində də bu da xeyir. Deməli, burada səhvdir deməklə, uşağı biz dərsdən uzaqlaşdırırıq. 110-a baxaq. Aşağıdakı variantlardan hansı məktəb daxili qiymətləndirməyə aid deyil? Deməli, şagird nailiyyətlərinin izlənilməsinə imkan yaradır, bəli, yaradır. Müəllimin öz fəaliyyətinin effektivliyini təhlil etməsinə yardım eləyir, bəli. Şagirdin təlim nəticələrinə nə dərəcədə çatmır, bəli. Ümumi təhsilin mövcud vəziyyəti barədə təsəvvür əldə etməyə imkan yaradan bu milli qiymətləndirmədir. Məktəb daxili yox, müəllimin gələcək fəaliyyətini planlaşdırır, bu məktəb daxilidir. 111. Məktəb daxili qiymətləndirmə ilə bağlı verilmiş dəyərləndirmələrdən hansı daha doğrudur? Diaqnostik, formativ və summativ qiymətləndirmə eyni dərəcədə əhəmiyyətlidir, çünki bu qiymətləndirmə növlərinin əsas məqsədi şagirdə dərslikdəki məzmunun öyrənilməsinə yox, şagirdə bacarığı öyrətməkdir. Diaqnostik qiymətləndirmə və formativ və summativ qiymətləndirmədən daha əhəmiyyətlidir, çünki müəllim şagirdin ilkin ehtiyaclarını bilməsə tədrisi keyfiyyətli şəkildə qura bilməz, hər üçü bir-biri qədər əhəmiyyətlidir. Üzr istəyirəm, bu niyə bir oldu? 110 bir dəydik deyəsən. Aha. Summativ qiymətləndirmə diaqnostik və formativ qiymətləndirmədən daha əhəmiyyətlidir. Çünki şagirdin məzmun standartları nə dərəcədə uğurla xeyir, belə bir şey yoxdur. Yenə də deyirəm, hər üçü eyni əhəmiyyətdədir. Formativ qiymətləndirmə, diaqnostik və summativ yenə də əhəmiyyətli deyil. Eyni dərəcədə əhəmiyyətlidir, çünki şagirdin təlim ehtiyacını üzə çıxarmaq, onu hədəfə götürmək və nailiyyətin ölçülməsi ilə bir-biri ilə sıx bağlıdır. Y variantı daha düzgündür. 112-yə baxaq. Formativ qiymətləndirməyə aid deyil. Özünü qiymətləndirmə bu növə nümunə ola bilər, bəli, ola bilər. Gündəlik planlaşmanın tərkib hissəsidir, bəli. Məzmun standartının reallaşmasına xidmət edir, bəli. İnkişaf üçün yol göstərir, bəli. Məzmun standartlarının nə dərəcədə yiyələndiyini göstərən formativ yox, summativ qiymətləndirmədir. Ona görə Y variantımız yanlış olacaq. 113-ə baxaq. Müəllim cari plan yazarkən dərsin məqsədini müəyyənləşdirir və şagirdlərin məqsədə çatıb-çatmadıqlarını yoxlamaq üçün ümumiləşdirici qiymətləndirmə tapşırığı da tərtib edir. Bu zaman formativ qiymətləndirmənin hansı prinsipi gözlənilir? Ümumiləşdirici qiymətləndirmə tapşırığı da tərtib edir deyirəmsə, deməli ki, səmərəli planın ayrılmaz hissəsi olmaqdan biz danışırıq. Bu prinsiplər haqqında da ayrıca mən sizə qeyd eləyəcəm.
Deməli, 114-də baxa formativ qiymətləndirmənin əsas elementlərindən deyil. Deməli, uyğun infrastrukturun olması bu yox idi. Əsas elementlərimiz özünü qiymətləndirmə, effektiv sual cavab, konstruktiv rəy, təlim nəticələrinə uyğunluq, qiymətləndirmə meyarlarının olması idi. 115. Formativ qiymətləndirmə prinsiplərindən biri yanlış izah. Həssas və faydalı olmaq, müəllimin şagirdə dediyi istənilən söz verdiyi hər hansı bir qiymət şagirdin özünə inan və bu düzgündür. Səmərəli planın ayrılması, planlı şəkildə aparılması düzdür. Şagirdlər necə öyrəndiklərinə əsaslanır. Mövzular şagirdlərin rahat və tez başa düşə biləcəyi bu düzdür. Təlim prosesinin mərkəzində müəllim və şagirdlərin sinifdə gördükləri işin böyük bir hissəsi bir növ bəli. Peşəkarlıq tələb etmək, inkişaf və nailiyyəti vurğulayan formativ qiymətləndirmə həm də şagird. Bu motivasiyadır, motivasiya prinsipinə aiddir. Ona görə Y variantımız səhvdir. Məktəb daxili qiymətləndirməyə aid deyil 116-cı sualda. Məzmun standartlarının mənimsənilməsi ilə bağlı şagirdlərin əldə etdiyi nailiyyətlərin müəyyən olunması məqsədli aparılan qiymətləndirmədir. Biz, üzr istəyirəm, aid olmayanı axtarırıq. Aha, A variantımız aiddir. Müxtəlif siniflərdə müəyyən fənlər üzrə keyfiyyət dəyişiklikləri deyil isə bu milli qiymətləndirmədir. Bayağı yuxarıda da dediyim kimi ona görə B variantımız yanlışdır. 117-yə baxaq. Aşağıdakı vəziyyətlərdən hansında diaqnostik qiymətləndirmənin keçirilməsini daha düzgün təsvir edilir. Müəllim diaqnostik. Ötən ildə şagirdlərə həmin fənn üzrə dərs dediyindən əmindir ki, şagirdlərin yeni bölmə üzrə güclü və zəif cəhətləri nələrdir? Xeyr, bu tam dolğun deyil. Müəllim yeni bölməyə giriş etməzdən əvvəl mövzu ilə bağlı sinifə 3 sual ünvanlayıb, 3 nəfər xeyir, bu da düzgün deyil. Müəllim bölmənin əvvəlində şagirdləri qruplara ayırıb, onlara bir cədvəli verir ki, qrup şəklində keçiriləcək bölmə üzrə suallar cavablandırılsınlar. C variantı uyğun gəlir. Müəllim diaqnostik test keçirəndən sonra bəzi şagirdlərin suallarına niyə yanlış cavab verir? Xeyir, belə bir şey yoxdur. Ümumiyyətlə, bu cür sərt şəkildə təhlil etmirik. Müəllim diaqnostik məqsədlə 10 suallıq test keçirəndən sonra vaxtını daha səmərəli istifadə etmək üçün testi yoxlayıb, mütləq yoxlanılmalıdır. 118. Tapşırığa əsaslanan rubrikə aiddir. Hər bölmənin əvvəlində hazırlanmalıdır. Xeyr, tapşırıqla bağlıdır bu. Spesifik fəaliyyətlə bağlı olur və tapşırıqlara görə dəyişir. B variantı uyğun gəlir. Bəli, elə cavabımız olacaq B variantı. Akademik nailiyyətini deyil, əsasən sosial belə bir şey ümumiyyətlə yoxdur. Eyni bir fəaliyyəti il boyu bu tapşırıqa əsaslanan yox, ümumi rubrikdir. Təlim nəticələrinə əsaslanmaq vacibdir. 119. Qiymətləndirmənin uyğunluq prinsipi hansı bənddə düzgün izah edilmişdir? Deməli, uyğunluq nə idi? O idi ki, qiymətləndirmə əvvəlcədən nəzərdə tutulan bilik və bacarıqları ölçsün, yəni təlim məqsədimizə uyğun qurulsun. Ona görə də C variantımız elə düzgün olacaq. 120-də formativ qiymətləndirmə zamanı şagird qoyulan hədəflərə münasibətdə hansı suallara cavab axtarır? Deməli, mən nə bilirəm, mən nəyi bilmirəm, mən necə öyrənim, xeyr. Deməli, ümumiyyətlə, formativ qiymətləndirmə zamanı uşaq ola bilər ki, mən indi hardayam, hara gedirəm və o məqsədə necə çata bilərəm. Ona görə C variantı daha uyğundur. Öyrənmə yoxdur, daha çox burada hədəfə necə getmək var. Ona görə C variantı ən uyğunudur. 121-ci suala baxaq. Şagirdlər fərdi işi yerinə yetirərkən müəllim ilk növbədə təlimdə geri qalan şagirdlərə yaxınlaşır və onlarla əks əlaqə quraraq tapşırığı düzgün şəkildə həll etmələrinə kömək edir. Bu zaman formativ qiymətləndirmənin hansı prinsipi gözlənilir? Bu, təbii ki, olacaq şagirdlərə inkişaf etmək üçün yol göstərmə prinsipi olacaq. Çünki müəllim hər bir uşağa yaxınlaşır və onlarla əks əlaqə yaradır. 122-yə baxaq, sinifdə şagirdlər arasında rəy vermə qabiliyyətinin yüksək olması mühüm filan şeydə mühüm rol oynayır. Rəylə bağlı fikirlərdən hansı yanlışdır? Deməli, yanlış olanı axtarırıq. Rəy təkcə müəllim deyil, şagirdlər də bir-birinə verə bilər. Bu düzdür. Summativ qiymətləndirmənin əsas komponentlərindən biridir. Summativ yox, formativin əsas komponentidir. Ona görə elə B variantımız yanlış olacaq. 120. Müxtəlif siniflərdə ayrı-ayrı fənlər üzrə keyfiyyət dəyişikliklərini dəyərləndirmə məqsədi ilə keçirilir deyirsə, bu olacaq nə? Milli qiymətləndirmə səhərdən də yuxarıda deyirik. 124-də baxaq.
Uyğunluq müəyyən eləyəcəyik. Deməli, dərsin məqsədinə yönəlmiş fəaliyyəti qiymətləndirir. Dərsin məqsədinə yönəlmiş fəaliyyəti qiymətləndirirəmsə, bu formativindir. Təlim prosesinin səmərəli şəkildə qurulması diaqnostikdir. Bir-birlə müqayisə etmək summativdir. B, A, C, yəni C variantımız düzgün olacaq. 125. Formativ qiymətləndirmə zamanı istifadə olunan müşahidə üsulu barədə hansı variant yanlışdır? Müşahidə üsulu barədə. Aha. Dərs zamanı bir neçə şagirdin nailiyyəti izlənilir. Dərs zamanı bir neçə bu düzdür. Müəllim şagirdin işinə müdaxilə etmədən izləyir. Bəli, formal və qeyri-formal bəli var. Müşahidə vərəqlərindən istifadə olunur. Bəli, müşahidə hər dərs aparıla bilməz. Xeyil, aparıla bilər. Bizim belə bir qaydamız, qanunumuz yoxdur ki, aparıla bilməsin. 126. Konstruktiv rəy nədir? Deməli, konstruktiv rəy yadımızda qalsın ki, şagirdin inkişafına istiqamət verən bir prosesdir. Eyni ilə effektiv rəyə bənziyir. Sadəcə burada biz uşağın keçmiş belə deyə, fəaliyyət bacarığı ilə hal-hazırdakı indiki bacarığına irəliləyişini müqayisə edə bilərik və yaxud da yoxladıqlarımızın işini bütün şagirdlərin nəzərinə çatdıraraq hələ də işi bitirməyənlərə eyham vura bilərik. Ona görə də cavabımız olacaq nə? B variantı. 127. Şagird özünün qiymətləndirməsi barədə qeyd olunanlardan hansı yanlışdır? Şagirdin motivasiyasını və dərsə diqqətini artırır, bəli, artıracaq. Bu zaman şagirdlərə meyarlar verməyə ehtiyacı yoxdur, xeyir. Biz ümumiyyətlə uşaqlara meyarlar verərək kömək eləməliyik ki, özünü qiymətləndirməni necə aparacaqlarını bilsinlər. 128. Müəllim dərsin sonunda şagirdlərin keçirilən mövzunu nə dərəcədə öyrəndiklərini ölçmək üçün, biz istifadə edə bilərik çıxış biletlərindən, çünki refleksiya ilə biz bunu ortalığa çıxara bilərik. Refleksiya zamanında bu üsullardan yalnız çıxış bileti istifadə oluna bilər. 129. Qiymətləndirmə hansı halda şagird nailiyyətinə müsbət təsir etmir? Bayaqçı sualla eynili təşkil edilir. Mümkün qədər çox təlim üsullarını istifadə edəndə müsbət təsir eləməyəcək. Düzgün strategiya seçən zaman müsbət təsir eləyəcək. 130. Hansı düzgün tərifləmə nümunəsi deyil? Tətbiqin doğrudur, əla. Fəaliyyətinə görə uşağı təriflədik, düzdür. Həqiqətən də zəkalısan, əhsən. B variantı effektiv olmayan rəydir, çünki emosional bir rəydir. Uşağı qapalı düşüncə tərzinə çevirəcək, divik nəzəriyyəsinə görə. Ona görə də bu düzgün tərifləmə deyil. Çünki uşağı sırf etdiyi fəaliyyətə görə tərifləmək lazımdır. Keçən dəfə rəylərdə nəticə çıxarmışsan, aferin, bu düzgündür. Yazını inkişaf etdiribsən, çox gözəl. Durğu işarələri yerindədir. Bu da düzgün tərifləmədir. 131. Yoldaş qiymətləndirməsi nə deməkdir? Təbii ki, yoldaş qiymətləndirməsi deyəndə adı üstündə uşaqların bir-birinə rəy verməsi nəzərdə tutulacaq. Ona görə də A variantımız elə düzgün. 32-də şagird nailiyyətinin dəyərləndirilməsi aşağıdakı prinsiplərdən birinə əsaslanmır. Ümumiyyətlə, qiymətləndirmədə şəffaflıq prinsipi, etibarlılıq, qarşılıqlı əməkdaşlıq, uyğunluq prinsipi var, amma subyektivlik yoxdur, obyektivlik var, yəni şəffaf şəkildə var. Subyektivlik düzgün bir prinsip deyil. 133-ə baxa, aşağıdakılardan hansılar refleksiya üsulu sayılır? Deməli, bunlar refleksiya bölməsində də biz keçmişdik. Çıxış bileti və 3-2-1 üsuludur. Ona görə də 2-3 düzgün olacaq C variantı. 134-də baxaq, müəllim şagirdlərin dəftərlərini yoxlayarkən onların nəinki səhvlərini işarələyir, həm də düzgün cavablarını vurğulayır. Sən bunları öyrənmişsən, aferin yazır. Bu zaman formativ qiymətləndirmənin hansı prinsipi gözləniləcək? Deməli, bu uşağın motivasiyasını artırmaq üçündür. Aferin vurğulamaq, bunları öyrənmişsən kimi vurğulamaq, hələ sözündən istifadə eləmək, divik nəzəriyyəsi yadımıza düşsün. Ona görə də bunlar uşaqda motivasiyanı artıracaq. 135-ə baxa, məktəb daxili qiymətləndirmə növlərinin mühüm cəhətləri hansılardır? Deməli, uyğunluğu müəyyənləşdirəcək yenə də. Deməli, baxaq, şagirdlərin öyrəndiklərini nə dərəcədə tətbiq edə bildiyini ölçən olacaq summativ. Əsasən, şagirdi irəliyə aparmağa xidmət edir. Bu olacaq formativ. Şagirdin bilik və bacarıları haqqında ilkin məlumat verən də diaqnostikdir. 1-C, 2-B, 3-A, yəni C variantımız düzgündür. 136-cı suala baxaq, qiymətləndirməyə aid deyil.
Şagird nailiyyətini ölçərək məlumat toplayır. Bəli, sinif fəaliyyətinin səmərəli təşkilini, sinif fəaliyyətinin səmərəli təşkilini təmin eləyə bilər üsullar, formalar, dərsin planlaşdırılması. Bunun qiymətləndirmə sonunda baş verən bir şeydir. O əksinə ölçmən işini aparır. Ona görə də B variantımız elə yanlış olacaq. Qalan hər şey düzgündür. 137. Aşağıda verilmiş bu fəaliyyət növlərindən hansı müəllimə cari dövr üçün fəaliyyətini effektiv şəkildə planlaşdırmaq imkanı verir. Yadımızda qalsın ki, effektiv şəkildə planlaşdırmaq sözü yalnız diaqnostik qiymətləndirmədə mümkündür. Çünki burada zaman müəllim uşaqların ilkin bacarıqlarını, boşluqlarını müəyyən edir və dərsi ona uyğun qura bilir. 138. Səmərəli rəyin xüsusiyyətləri hansı variantda doğru şəkildə verilmişdir? Üzr istəyirəm. Deməli, səmərəli rəy spesifik olmalıdır, konstruktiv olmalıdır və vaxtı-vaxtında olmalıdır. Yəni, C variantımız düzgün olacaq. Variantlarda yenə də baxaq. Keçmişə yönəlik olmamalıdır, çıxdı. Emosional olmamalıdır, B çıxdı. Ümumi olmamalıdır, D çıxdı. Yenə də ümumi olmamalıdır, Y çıxdı. 139-a baxaq. Müəllim fərdi iş zamanı şagirdlərə bir-bir yaxınlaşıb, müəyyən qeydlər götürürsə, bu zaman formativ qiymətləndirmənin hansı üsulundan istifadə edilir? Bu təbii ki, nə olacaq? Müşahidə. Müəllim bir-bir uşaqları müşahidə edir. 140 çəkdiyin rəsimdə rənglərdən ahəngdarlıqla istifadə etməyini yüksək qiymətləndirirəm. Qarşıq rənglərdən istifadəyə diqqətlə yanaşsan, nəticən daha yaxşı ola bilər. Bu nə olacaq? Aşağıdakı fikirlərdən hansı buraya aid edilə bilməz? Baxırıq gələcəyə yönəlikdirmi? Bəli. Vurğuluyuram ki, filan şeyi etsən, filan şey olar. Həssaslıqla vermişəm, bəli. İdraki fəaliyyətə yönəlib, bəli. Gördüyü işə uyğun edirəm. Dəqiq aspektləri vurğulamışam, bəli. Rənglər məsələsinə toxunmuşam. Amma emosional rəy deyir, ona görə 140-da Y variantımız düzgün olacaq. 141. Rəy ilə bağlı verilən cavablardan hansı yanlışdır? Verilən rəy spesifik olmalıdır? Bəli. Verilən rəy gələcəyə yönəlik olmalıdır? Bəli. İdrak fəaliyyəti uyğun olmalıdır? Bəli. Ümumi təsvir yox. Xüsusi hər bir aspekt vurulmalıdır. Ona görə də D variantımız yanlışdır. Vaxtında verilməlidir? Bəli. 142. Qiymətləndirmənin etibarlılıq prinsipinə hansı doğru deyil? Deməli, etibarlığa cavab uyğunluq prinsipi pozula bilər, ola bilər. Tapşırıq uyğunluq prinsipi cavab versə etibarlı olmaya bilər, bəli. Uyğunluq prinsipinə cavab versə deməli həm ilə etibarlıdır, bunu biz deyə bilmərik, bu yəni pozula bilər. 143-cə baxa, diaqnostik qiymətləndirmə ilə bağlı verilənlərdən hansı yanlışdır? Tədrisin fərdiləşməsinə imkan verir, bəli. Effektiv şəkildə planlaşdırmağa imkan verir, bəli. Mütəmadi olaraq həyata keçirilir. Mütəmadi olaraq həyata keçirilən formativdir, davamlı şəkildə qovluğunda saxlanılır, bəli. İlkin qiymətləndirmədir, bəli. Diaqnostik qiymətləndirmə yalnız ilin bölmənin və yaxud da yarım ilin əvvəlində keçiriləcək. 144-də baxaq, diaqnostik qiymətləndirmə nədir? Dərs ilinin və yaxud da hər bir bölmənin əvvəlində şagirdin bilik və bacarıqlarının qiymətləndirilməsi məqsəd ilə aparılır. Ona görə də C variantımız düzgün olacaq. Müxtəlif siniflərdə ayrı-ayrı keyfiyyət dəyişikliklər, bu milli qiymətləndirmədir. Ümumi orta və tam orta təhsil səviyyələrini başa vuranların nailiyyətinin qiymətləndirilməsi bu yekundur. Məzmun standartlarının mənimsənilməsinə yönəlmiş fəaliyyəti izləmək bu formativdir. Mənimsənilməsi ilə bağlı nailiyyəti ölçmək üçün motivdir. 145-ə baxaq. Diaqnostik qiymətləndirmə əsasən nə zaman aparılır? Ancaq əvvəl sözlərini yadımızda saxlamalıyıq. Deməli, bu da yeni dərs ilinin və ya ikinci yarım ilin əvvəlində ola bilər. Son çıxdı. Kiçik summativdən bir gün əvvəl çıxdı, bir neçə gün əvvəl çıxdı. 146. Aşağıdakı fikirlərdən hansılar diaqnostik qiymətləndirməyə aiddir? Təlimi effektiv təşkil aid deyil, üzr istəyirəm. Effektiv şəkildə təşkil etmək üçün müəllimi məlumatlandıran qiymətləndirmədir, bəli. Prosesini tənzimləyir, tərəfindən məzmunun mənimsənilməsinə kömək edən formativdir. Güclü və üzərində işləməli olduğu tərəflər üzə çıxır, bəli. Nəticələrə dair yazılı qeydlər, bəli, fərdi qovluqda saxlanılır. Məqsəd və meyarların qavranılmasına yardım edən də formativdir. 2-5, yəni Y variantımız olacaq. 147-yə baxaq. Bir dəqiqə. 147-yə baxaq.
Fərid müəllim Elşənin kədərli şəkildə tapşırığa baxdığını görüb, ona yaxınlaşır və üzündə təbəssüm ona deyir ki, tapşırıq onun düşündüyü kimi qorxulu deyil, sadəcə olaraq diqqət tələb edir. Elşən müəllim Fəridə yönləndirici suallar verib, həmin tapşırığa dair nümunə göstərir və Fərid müəllimin nəzarəti altında tapşırığı edib, özünə inam hissini artırır. Bu zaman nə baş verəcək? Təbii ki, bu bizə... Hansı prinsipi xatırladacaq? Uşağın həssas və uşağa qarşı həssas və faydalı olma prinsipini xatırladır. Ona görə də 147-də cavabımız olacaq C variantı. 148-ə baxaq, uyğunluğu müəyyənləşdiririk. Deməli, nailiyyətin yüksəldilməsinə xidmət edən bu formativ qiymətləndirmədir. Nailiyyətin ölçülməsinə xidmət edən bu summativdir. Gündəlik qiymətləndirmə bu formativdir. Deməli, bir dəqiqə o 4 idi. 3-də nə deyir? Əsasən bölmənin sonunda keçirilən summativdir. Mərkəzində əks əlaqə durur. Bu da formativdir. 1, 4, 5, 2, 3. Yəni, D variantımız düzgün olacaq. 149-a baxaq. Şagird tapşırığı yerinə yetirəndən sonra... Müəllim onun işinə baxıb deyir, iki müharibəni Venn diaqramında düzgün müqayisə etməmsən. Müəllimin şagirdə verdiyi rəy bağlı doğru hansı fikirdir? Deməli, burada spesifik şəkildə vurğulamayıb müəllim ki, nəyi doğru yazmayıb, belə ümumi formada deyib ki, doğru yazmamsan, ona görə də elə Y variantımız düzgün olacaq. 150-də yenə də uyğunluğu müəyyənləşdirək. Deməli, məzmun standartların mənimsənilməsi ilə bağlı nailiyyətləri göstərən deyirsə, bu summativ qiymətləndirmədir. Öyrənmə prosesinin əsasını təşkil edən formativdir. Üçün risk təşkil etməyən isə diaqnostikdir. Yəni, CBA cavabımız olacaq Y variantı. 151-ə baxaq. Müəllim analitik rubrikdən hansı növ tapşırıqların qiymətləndirilməsi zamanı istifadə edə bilər. Yalnızca qalsın ki, analitik nübrik hər bir qiymətləndirmənin ayrı-ayrılıqda qiymətləndirmə olduğuna görə daha uzun şeylərdə bizə kömək olacaq. Bu da layihə işləri və təqdimatlardır. 152-yə baxaq, yenə də uyğunluq müəyyənləşdiririk. Məqsəd şagirddən şifahi və yazılı cavab alıb, onun təlim səviyyəsini müəyyənləşdirir. Növbəti addımları düzgün planlamaqdır. Deyir isə, bu olacaq summativ. Üzr istəyirəm, A variantı. Deməli, növbəti addımları düzgün şəkildə planlaşdırma. Addım varsa olacaq formativ. Məqsəd şagirdlərin məzmun standartlarına nə dərəcədə yerləndiklərini üzə çıxarmaqdır. Bu summativdir. Məqsəd şagirdin bilik və bacarıqların bildiyi məsələləri müəyyənləşdirir. Təlimi səmərəli şəkildə quran isə diaqnostikdir. C, A, B cavabımız olacaq 152-də C variantı. 153-ə baxaq, formativ qiymətləndirmə, üzr istəyirəm, 153, formativ qiymətləndirmə aşağıdakı suallardan hansına cavab tapır? Deməli, formativ qiymətləndirmənin cavab tapdığı suallar nə dərəcədə xəbərdardır məsələdən, necə etsin məqsədinə çatsın və nə öyrənəcək? Cavab olur 1, 4, 6, yəni A variantı. Son bir il ərzində, yarım il ərzində mövcud resurs bunlar yoxdur formativdə. 154. Formativ qiymətləndirmə üçün deməli, formativ qiymətləndirmə üçün ən səmərəli və geniş istifadə olunan üsullar hansılardır? 154-cü suala baxırıq. Bu ümumiyyətlə formativdə var idi. Sinkvin yoxdur. Sual-cavab qarşılıqlı qiymət Fryer modeli yoxdur. Tapşırıq vermə sual-cavab əks əlaqə müşahidə var. Akvarium beyin həmləsi belə bir şey yoxdur. Rubrik işi, qrup işi yoxdur. Deməli, C variantımız düzgün olacaq. 155. Yenə də uyğunluq müəyyənləşdiririk. Bu dəfə üsullar arasında uyğunluq müəyyənləşdirəcək. Deməli, Bibi klaster müzakirə bu olacaq... Bibo klaster müzakirə, bu olacaq diaqnostik. Şagird jurnalı çıxış bileti, bu olacaq formativ. Çox variantlı testlər, açıq suallar, bu summativ. Və əks əlaqə müşahidə sual cavab, bu da formativ. Deməli, 1, 2, 4 və 3,
Yəni cavabımız olacaq Y variantı. 156-ya baxaq. Ümumi rubrikə aiddir. Deməli, ümumi rubrik eyni bir fəaliyyəti il boyu davamlı yoxlamaq imkanını verirdi. Ona görə də elə D variantımız düzgün olacaq. Əsaslanmaq vacib deyil, təlim nəticələrinə vacibdir. Spesifik fəaliyyətlə bağlı olan tapşırığa yönəlmişdir. Akademik söz belə bir şey ümumiyyətlə yoxdur. Əsasən, bölmə ərzində öyrənilən ümumiləşdirilməsindən sonra aparılır. Xeyr. 157-də tədris zamanı şagirdə verilən rəy necə olmalıdır? Yenə təkrar suallardır. Rəy şagirdin digər yoldaşları ilə müqayisədə hansı səviyyədə olduğunu aydın göstərməlidir. Və A variantımız düzgün olacaq. 158. Rəy bildirmə, müşahidə, çıxış bileti kimi üsullardan hansı qiymətləndirmə zamanı istifadə olunacaq? Bu, təbii ki, formativ qiymətləndirmədir. Ona görə B variantıdır. 159. Hansı qiymətləndirmə növü zaman baxımından digərlərini qabaqlayır? Bu, təbii ki, olacaq diagnostik qiymətləndirmə. Çünki bizim ən birinci keçirdiyimiz qiymətləndirmə diagnostik olur. 160-a baxaq. Özünü qiymətləndirmə ilə bağlı verilənlərdən hansı yanlışdır? Özünü qiymətləndirmə zamanı şagird metakognitiv düşüncə bəli inkişaf edir. Özünü qiymətləndirmə zamanı şagird məqsədə çatmaq üçün nəyə ehtiyacı olduğunu anlayır bəli. Özünü qiymətləndirmə zamanı şagird özünün öyrənməsi üçün strategiyalar müəyyənləşdirə bilir. Düzdür. Özünü qiymətləndirmə zamanı şagird digər şagirdlərlə qarşılaşdırmır. Bu yoldaş qiymətləndirilməsidir. Ona görə də elə 160-da D variantımız düzgün olacaq. Deməli, 161, bir dəqiqə, 161 diagnostik qiymətləndirməyə aid deyildir. Tədris prosesində müəllimi məlumatlandıran qiymətləndirmə vasitəsidir, bəli, əvvəlki bilikləri üzə çıxarır, bəli, çox seçimli test tapşırıqlarından biz summativdə daha çox istifadə edirik, ona görə 161-də elə C variantımız yanlış olacaq. 162-də hansı fikir doğrudur? Formativ qiymətləndirmənin nəticələri növbəti dərsin planına heç bir təsir etmir, əksinə edir. Formativ qiymətləndirmə üçün rubriklərdən istifadə müsbət nəticə vermir, əksinə verir. Formativ qiymətləndirmə zamanı şagirdi həvəsləndirmək üçün gündəlik qiymət qoyulur. Həvəsləndirmək üçün yox, irəliləmə və geriləmələrini ortalığa çıxartmaq üçün. Formativ qiymətləndirmə hər bölmənin sonunda bu summativdir. Formativ qiymətləndirmə zamanı qarşılıq və özünü qiymətləndirmədən istifadə olunur. Bəli, bu düzgündür. 163-ə baxaq. Effektiv formativ qiymətləndirmə üsulu deyil. Keçmişə yönəlik rəy təbii ki, qalan hamısı effektiv olacaq. 164-ə baxaq. Aşağıdakılardan hansı formativ qiymətləndirmənin komponenti deyil? Öyrənmə fəaliyyətləri ümumiyyətlə formativ qiymətləndirmənin komponenti deyil. Öyrənmə fəaliyyətlərini biz keçmişdik geriyə planlamada. Ona görə də Y variantımız elə düz olacaq. Effektiv sual cavabı var. Konstruktiv rəy bildirmə, özünü qiymətləndirmə, qiymətləndirmə meyarları və bir də demişdik təlim nəticələrinə uyğunluq olmalıdır. 165. Hansı dəyərləndirmə doğru deyil. Diagnostik qiymətləndirmənin nəticələrinin qeydiyyatı o qədər də vacib deyil. Çünki bu qiymətləndirmə növü rəsmi qiymətləndirmə sayılmır. Xeyr, əksinə diagnostik qiymətləndirmə bizim üçün vacibdir. Çünki ona uyğun biz dərsimizi planlaşdıra bilərik. Risk təşkil etmir, bəli. Sonunda da istifadə etmə məqsədə uyğundur, bəli. Aparılma vacibdir, bəli. Effektiv planlaşdırırıq. Yedə də diagnostik qiymətlərinin aparması lazımdır. Çünki müəllim şagirdlərin mövcud vəziyyətini bilməlidir ki, tədrisi effektiv qursun, bu düzdür. Deməli, 166-ya baxaq. Aşağıdakılardan biri formativ qiymətləndirmə üsullarından olan refleksiyanın sualı ola bilməz. Mövzu ilə bağlı çətinlik çəkdiyin hissələr hansılardır? Bəli, refleksiyadır. Məsələ varmı? Məsələnin qeyd elə var. Dərsin əsas məqsədi təhlil səviyyəsidir. Yəni, ona görə də bunun refleksiyayla heç bir əlaqəsi yoxdur. Uşaq bunu təhlil edib ortalığa çıxardacaq. 167-yə baxaq. 167 şagirdlərin təlim göstəriciləri əsasında ölkələrlə müqayisə varsa, bu olacaq beynəlxalq qiymətləndirmə. 169. Qiymətləndirmə hansı hallarda şagird nailiyyətinə müsbət təsir edir? Bu da bayaqcı suallarla eynilik təşkil edəcək. Təlim nəticələrinə uyğundursa, bəli. Şagirdləri öyrənmə fəaliyyətləri barədə istiqamətləndirirsə, bəli. Bir də
Müəllimin gələcək fəaliyyətinin səmərəli xeyir. Müəllimin gələcək fəaliyyətinin səmərəli təşkilinə imkan yaratsa, bəli. Fərdi şagird ehtiyac maraqları nəzərə almırsa, yox, alırsa olmalı idi. Ona görə A variantı düzgün olacaq. Yəni, bütün müsbət şeyləri götürürük. 170-ci suala baxaq. Sinifə yeni şagird gəlibsə, müəllim onun bilik və bacarığını yoxlamaq məqsədi ilə müxtəlif növ yazılı tapşırıqlar verirsə, hansı növ qiymətləndirməni reallaşdırmış olur? Biz bilirik ki, sinifdən sinifə uşaq keçid eləyəndə və yaxud da məktəbini dəyişəndə biz diaqnostik qiymətləndirmədən istifadə edə bilərik. Ona görə də C variantı düzgün olacaq. 171-ə baxaq. Müəllim ev tapşırıqlarını yoxlamaq üçün cütlərlə işdən istifadə edirsə, hansı növ qiymətləndirməni reallaşdırmış olacaq? Cütlərlə işdən istifadə edirəmsə, bu olacaq formativ qiymətləndirmə. Ona görə də plusa ev tapşırıqları deyirsə, deməli gündəlik qiymətləndirmədir. Burada yalnız formativ ola bilər. 171-də C variantı. 172-də diaqnostik qiymətləndirmə hansı hallarda həyata keçirilir? Deməli, yeni dərs ilinin əvvəlində davamlı olaraq keçirilən formativdir. İkinci yarım ilin əvvəlində ola bilər. Daha sonra hər bölmənin əvvəlində ola bilər. Sonda summativdir. Birinci yarım ildə summativdir. Bir məktəbdən digərinə keçəndə. Deməli, 1, 3, 4, 7, yəni B variantımız düzgündür. 173-ə baxaq. Formativ qiymətləndirmə nədir? Formativ qiymətləndirmədə biz daha çox mütəmadi keçirilən sözünü axtarmalıyıq. İlin əvvəli məsələsini gördüyüsə bu diaqnostikdir. Tələbinə nə qədər effektiv çatdığını ölçən bu summativdir. Fəaliyyət zamanı şagirdin qarşısına çıxan çətinlikləri tapıb, halində ona yardım edib hədəfə çatmasını C variantı ilə formativ olacaq. İllik təlim nəticələri bu summativdir. İlin müəyyən vaxtlarında müxtəlif sinflərdə bu isə ümumiyyətlə milli qiymətləndirmədir, səhərdən deyirik. 174 aşağıda verilmiş bu fəaliyyət növlərindən hansı müəllimə şagirdin ehtiyaclarını üzə çıxarmağa imkan verir? Deməli, illik qiymətləndirmə standartlara uyğun düzgün təşkil etməsi xeyir. Sinif üzrə təlim nəticələrinin analiz edilməsi xeyir. Uşağa, deməli, bir deyək ki, gücü və zəif tərəflərini üzə çıxartmağa, ehtiyaclarını üzə çıxartan təbii ki, diaqnostik qiymətləndirmə olacaq. Ona görə də Y variantı. Və nəhayət son sual, 175-ci sual. Formativ və summativ qiymətləndirmənin müqayisəli təhlili ilə bağlı aşağıdakı fikirlərdən hansı yanlışdır. Deməli, formativ qiymətləndirmə təlim barədə şagirdləri, summativ qiymətləndirmə isə digərlərini məlumatlandırmaq üçündür. Yanlış olanı axtarırıq. Aha, bu düzgündür. Formativ qiymətləndirmə hər dərs aparıldığı halda summativ qiymətləndirmə bölmənin sonunda aparılır. Bəli, formativ qiymətləndirmənin keçirilməsindən məqsəd şagirdi daha çox öyrətmək olduğu halda summativin keçirilməsindən məqsəd nailiyyət ölçməkdir. Bəli, formativ qiymətləndirmə zamanı şagirdin işi müəllimə diqqətlə qulaq asıb tapşırıqları vaxtında etmək, summativ zamanı isə hər vasitə isə yüksək qiymət almaqdır. Xeyr, belə bir şey yoxdur. Bu ənənəvi mühitimizi xatırlatdı biraz. Formativ qiymətlənmə zamanı müəllimin rolu kömək etmək, summativdə isə müəllimin rolu testin qaydalara uyğun təşkil edir. Bu da oldu bizim qiymətləndirmə bölməmizin testləri. Ümid edirəm ki, çox aydın oldu sizə. Sağ olun.